Susun. Susun. Çok danıştınız. Çok. Mense derdine çare olarsız diye dinledim. Biraz da susun. Biraz da ben danışım. Derdimi sizlere bir de anladım. Danışır Azerbaycan. Semala buğdlar məni dağladı sinəmi şimşəklər məni çağırdı semala buğdlar məni dağladı sinəmi şimşəklər məni dönüb ucalarda bir qartala mən çıxdım dağlara dağlara Endim dağlardan, döndüm rüzgara Estim denizlerden, denizlerden, denizlerden Ben döndüm tufana, bir kasırgaya Direndim göylere, göylere, göylere Ben endim dağlardan, döndüm rüzgara Estim denizlerden, denizlerden Döndüm tufana bir kasırgaya Direndim göylere, göylere, göylere ben Tordayam, Qarabağ, başı belalı, her an zordayam. İmdat dilediğim göylerden de küskünem. Ümitsiz, güvensiz, yaman haldayam.
yaralı qartal, çırpın. Bəlkə səni boğan torları qırıb atasan. Çırpın, yaralı qartal, çırpın. Bəlkə bir gün səmalarda yenidən pərvazlanıb uçasan. Salam, əzizim vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər və salam dünyanın ən sədaqətli ailəsi olan, ən səviyyəli ailəsi olan Azərfilm ailəsi. Bugün çox maraqlı bir efirimiz olacaq. Bu efirin maraqlığı, vacibliyi, əhəmiyyəti ondadır ki, qonağımız Abid Qafurovun həbsində iştirak edən, Abid Qafurovun məhkəməsində iş verən qazilərin hilələrinə aldanıb, onlara inanıb, onlarla bir yerdə məhkəmə zalına gələn qardaşlarımızdan, döyüşçü qardaşlarımızdan biri olacaq. Deməli, adam ikinci qrup, ya üçüncü qrup müharibəlidir. Onu da deyim ki, kimlərsə çox belə əxlaqsız bir formada bu məhkəməni bəhanə edib, ki, abidi müdafiə eləmək bəhanəsi ilə bu döyüşlü qardaşımızın ailəsi haqqında, özü haqqında sosial şəbəkələrdə olduqca biədəb, əxlaqsız ifadələr yazıb paylaşıblar. Yəni, bu kişiyə yaraşan bir hərəkət deyil. Mübarizəni də aparanda insan adam barası kimi aparmaq, kişi kimi aparmalıdır. Başqasının ailəsinə, uşağına sataşmaq, dilə gətirmək namussuz və nakirlikdir. Amma bunu eləyirlər. Bunu eləyirlər. Bir çox belə fikirləşdi ki, bunu kim edə bilər? Təbii ki, bunu nə Abid Qafurovun tərəfdarları eləyər, nə Azad Freedom'un tərəfdarları eləyər. Bir təqribən izində düşmüşük, tapmışıq bütün profillərin hamısını çıxartmışıq. Profilində paylaşımları, ona dəstək verənlərin hamısını müəyyənləşdirmişik. Zamanı gələndə onu sizə təqdim edəcək. Amma mən istərdim ki, bu günləri qardaş qoşulsun, nəsə texniki problem yaxşı deyəsən, qoşula bilmir, amma biz onu belə eləyək. Onu da WhatsApp-la qoşum. Mənim gözümüzdür. Zəhmət olmasa, telefonu götürün. WhatsApp-la qoşum, əsəm vətənlər. Bunu siz çox görmüşsünüz məhkəmə zalında, Abid Qafarovun. Bu məhkəmə proseslərində çox görmüşsünüz, öyrəncəmə tanıyacaqsınız. Döyüşdə olubdur, çox ciddi məlumatları var, etirazları var, problemləri var. Mən elə gəlir ki, yavaş-yavaş bu qaydada çözləcəkdir. Kimlər Abid Qafarovla bağlı nə plancızıb, hamısı çözləcək. Deməli, Murad Əfəndiyevdir. Həmin qazı, yəqin ki, hamınız tanıyırsınız. Bizə xeyri yazışmamız var, mənə səs atdı. İki gün, üç gündür efirə çıxmaq üçün müraciət edibdir. Biz də indi çalışırıq ki, onu birbaşa quşaq efirə. O, deyəsən, program vasitəsində qoşula bilmir. Xahiş edirəm, kimin əlaqəsi varsa, zəng edin. Murad bəy deyin ki, telefon götürsün, WhatsApp-la qoşum efirə.
Yusuf, bizim başka bir konuğumuz da var, öyle mi? Valide hanımın konağı var diyesen. Alo. Selam Alo. akşam Kurban Bey. Ay, ahiretin çıkıyor benim bacım. Özü təqdim edin zahmet olmasa. Şirvan'ın kendinden gelmişim. Ayaz'ın anasıyam. Bala kişiye zarar çekmiş. Ayaz'ın anasıyam. Ay, bir dakika diyesen. Ne yapalım ya? Koşuldu diyesen. Murat Bey. Anası bir dakika gördüm. Murat Bey. Sizin Eşliyorum. diyesen sizde burada problem olsa WhatsApp'ını ben size koşabilirim rahat. Görsen ki burada alınmıyor. Bu program donu ne bileyim itir ses, görüntü pisti. Bir başa WhatsApp'ın görüntülü bana zengin gelip ben size vereceğim efire. Gel belirleyelim. Ana, ben üzr istedim sizden. Biz bu günlerde evvelce danışıyoruz. Murat Bey'in çok vazi mesajları var. Murat Bey dinleyelim, sonra ahırda size söz vereceğiz. İstere dinleyelim, olur mu? Ben bir daha Sağ ol. çıkın. Ben bir daha çıkın tezden gireyim ki rahat olsun. Yo yo, rahattı. Sen rahattı. Gaylasında da her şey. İstiyse WhatsApp'ının boşu. Ha, koşun Sefa efendim. girme bir de. Evet. Sen o söyleme. Bir dakika. Yeni ses geldi. Normaldi. Her şey Yanında gayesindeydi. Buyurun Murat Bey. Özünüzü takdim edin. Ben kısa Yanında sınavda bir dedim. Ay kişinin de gidiyor. Yine de gidiyor. Yok, zaten testler bir sen yok. Burada ne baş verir ki orada? Burada işte yok. Murat Bey. Testler işte yok. Alo. Dostlar, demeli bu bazı özünü gazi adlandıranlar ki var, işverenler. Buyurun, onlar böyle bir hayat geçirirler. Azerbaycan'ın yüzlerle, binlerle gazisi ihtiyaç içinde, acından ölür. Özünü yandıran, ağzını diken, özünü asan. Bu da başının dəstəsiylə kefir damaqdadır. Bunun da arkasında durandan bilirsiniz kimdir. Cəlil deməli Xəlilov, bir de Mehdi. Bütün bu prosesin arkasında deyən adamlardır bunlar. Təbii ki, onlarımızın başında duran Fuad Ələsgərovdur. Murat Bey, siz koşulmak istiyorsunuz Efre, yoksa yok. Koşulmak istiyorsunuz ise WhatsApp açın, WhatsApp'la koşulun. Başa düşmedim. Murat Bey, bu ne meseladı anlamadım.
Bugünkü qonağımız əsən vətənlər. Bugünkü qonağımız Murad Əfəndiyevdir. Özü iki gündür üstündür bizdən xahiş edir ki, mənə şərait yaradın, mən sözüm var, danışmaq istəyirəm. Nə baş verib Abid Qafarovla bağlı. Çünki Abid Qafarovla Murad Əfəndiyevin özünün dediyinə görə ilk əlaqəni saxlayan olub. Gediblər, görüşüblər, nə ediblər. Amma Murad Əfəndiyev mənə dediyinə görə Ceyhun Ağayevin hərəkətini dəstəkləmir. Bunu çox bir çoxu sözlə də ifadə edir. Bakıda cavanların hamısı dəstək bu fikirdədirlər. Doğru hesab edəmir. Adamın həbs olunmasını, kişinin bir kişini həbs elətdirməsini bu nakili hesab edir. Amma Murad bəyin özünə qarşı da olan bir çox haqsızlıqlar var. İstər elə bu hadisələrlə bağlı bəzi naməlum şəxsə tərəfindən, istərsə də hakimə tərəfindən onun haqqının tam verilməməsi, istərsə məişət problemləri var. Onlarla bağlı dedim, mən danışmaq istəyirəm. Əsr vətənlər, indi mən efirə bir sənət təqdim elədim. Diqqətlə oxun, görün nə yazılıb burada. Bu Ceyhun Ağayev kimdir, nə inirlər, nə iş görürlər? Müzəffər Ali Başkomandan Cənab İləm Əliyevin rəhbərliyə etdiyi, rəşadətli ordumuzun düşmən işğalından azad edilməsi uğrunda gedən, vətən müharibəsində döyüşlər zamanı göstərdiyi şücaətə görə ölümündən sonra təltif olunur. İmza kimindir? Qazi Ceyhun Ağayev. Qazi Ceyhun Ağayev. İmza. Siz nə başa düşdünüz? Bu Ceyhun Ağayev kimdir? Bu nə və ya təltif edir? Bu hansı hüquq əsasından adamlara medal verir, nə bilim, medal paylayır, fəxr fərman verir? Kimdir bu adam? Bütün bu şeylərə Murad Əfəndiyevindən biz bu günləri aydınlıq gətirməliyik. İnşallah ümid edirəm ki, bu texniki problemlər aradan qaldırırlar. Görünür, ola bilsin ki, hətta Murad bəyin yanında kimlərsə var, ona mani olmağa çalışırlar, o da ola bilər. Mən bir də cəhd eləyəcəyim, Murad bəyə zəng eləyim. Deməli, görüntünüz də... Yox, üzr istəyir, neçə səhifə oldu. Murad bəy, mənə eşidirsinizsə, WhatsApp-da açın, görüntülü, mən sizə verəcəm efirə. Sözü WhatsApp-da deyin. Murad bəy telefonu səssizə qoyubdu ya da fikrini dəyişdi. Oldu. Biz Vadə xanımı dəvət edək. Zəhmət olmasa davam edək. Zərə Cəmişlərin deyəcəyi sözlər var. Vadə xanım, zəhmət olmasa qoşulun. Murad Əfəndiyev nə zaman qərar verər, qoşular. Onun bildiyi işdir. Və əsəl vətənlər, onu da deyim ki, Murad Əfəndiyevin özünün və həyat yoldaşının haqqında da biədəb, deməli, belə söhüşlər yazan Facebookda adamlar, biz təqribə müəyyənləşdirmişik kimdir. Dünən, ya bugün səhər-səhərdə Murad Əfəndiyev o yazılardan əsəbləşib, Abid Qafarovun haqqında yenə də çox kobud ifadələrlə bir balaca sücret paylaşmışdı. Sonradan da onu götürdü, ondan sildi və mənə dedi ki, mən utandım, əsəbiydim, əsəblərimi qoruya bilmədim, dedim, amma sonra utandım, xəzara çətdim, onu götürdüm, pozdum, göz istədi. Bir şey bilərsiniz ki, bu müharibə veteranlarının hamısında döyüşlə bağlı, aldıqları yaralarla bağlı əsəb gərginliyi, əsəb problemləri var, onları düzgün düşünmək lazımdır. Biz çalışacaq ki, onların bu vəziyyətini nəzərə alaq. Ana, buyurun, efirdəsiniz. Axşamınız xeyir olsun, Qurban bəy. Axşamınız xeyir, mənim bacım.
Mən Oğuz rayonu Şirvanlı kəndindənəm. Balakişiyev Ayaz Zərəçəhmiş. Ayazın anasıyam. 2 ildir tətər hadisələrindən döyülüb, işgəncələr içində olan bir uşağı, oğlanın gətirilib evə o vəziyyətdə qoyulub. Ona istədiyim kimi bir malicəni eləyə bilmədim. Nə hallar keçirdi, nə vəziyyətdə oldu. Çox pis işgəncələr dağıdı. Daha bunu deyməyə dəymir. Hamı bilir, hər kəs də bunu eşidibdir. Yo, siz uşağınıza verilən işgəncələri burada sadalasaz yaxşı olar. Cəmaat bir də bilsin. Belə ki, işgəncələrdə onlara onu toka veriblər. Boynunu, boğazını ip salıblar. Nə bilim, izlər, kəsiklər. Qoşqada su olubdur, suya salıblar, baş aşağı çıxardıblar. Ki, kiminsə üzünə dur, nəsə. Belə işgəncələrdə. O evdə çox sözlər danışmırdı. O evə gələndə nə vəziyyətə gəldi. Qırabilin üstündə süründürüblər. Onu tutanda onun ayaqları hamısı, dizləri hamısı yaraydı. Ona mən evdə müalicə elədik özümüz. Onu həkim apara bilmədik. Onun qarşılığında o boyda əziyyət çəkib. Neçə 10 gün, 15 gün belə evdə özünü bilmirdi. Çox vəziyyətli idi, çox çətin. 2 ildir onu gəldi, şərə saldılar evdə. Avqustun 1-də. Dünənlərim 2 il tamam olubdu. Gəlib bunu həyətimizə, bağın ayağına 100 metri aralı bizdən. Aralı qapının ağzına bir dənə ucu kəsik tüfəng, bir dənə də biraz da bir nəşə. Özləri nəşə deyir, mən görməmişəm bunu. Oradan qoyub özləri. Gəlib uşağı da yoldan, Gəncəyə gedəsi uşağı səhər tezdənlə yoldan tutub, özündə adını qoyublar ki, qaçırdı, biz gəlib tutmuşuq. Kimin özləri başa düşmədim? Tətər hadisələrindən şikayətçi olubdur, məhkəmələrə gedibdir. Nə qədər onun məhdubları var. Operasiya məhkəmələrində olubdur, Ali məhkəmədə olubdur. Ona görə onu elə şəhərə salıb, tərtər hadisələrinə görə tutublar. İndi onların biz boynuna qoya bilmirik ki, bu uşağı siz tərtərə görə tutmuşsunuz. Tərtər hadisəsinə görə tutmuşsunuz. Ağır cinayətlər adı verir buna. Güya ki, bizdən 500 metrə uzaqda bir meşədə nəşə əkilibdir. Bu da burada əkir, becərir. Bunu əkəndir, becərəndir, baxandır buna. O adnan, o albı ki, bizdən nə qədər uzaqdadır. Bunu tərtər bu boyda döyülən, bu boyda pis bir vəziyyətdə olan bir uşaq orada gedib nəşə məhdi. İndi də bu gündə deyirlər ki, bu nəşə orada olmayıbdır. Əgər bu nəşə bu orada olmayıbdırsa, yox uydursa, bəs bu meşənin gözətçiləri olur. Nəcə bu gözətçilər bu nəşəni burada görmədi? 2 dənə kötü yordan gedəndə bunu görürlər. Ay bacı, yox, bir dəqiqə. Özü deyirsiniz ki, deyirlər ki, nəşə orada olmayıbdır. Olmayan nəşəni gözətçini tə görsün. Bilmirəm mən, onlar deyir siz əhmisi. Televizora verdilər. Televizorda qabağında meşıqda, Ağşıqa meşıqda. Qabağında nəşə, qabağında nə bilim, tüfək, silah. Qoydular. İndi bu günlərimdə Oğuzun baş agronomu yazıbdır ki, orada nəşə olmayıbdır. Əgər orada nəşə olmayıbdırsa, bəs bunun qabağındakı nəşə hardan gəlmişdi? Kim qoymuşdu onu gətirib onu ora? Hardan gətirib qoymuşdu? Agronom kimdi? Anlamadım. Nə agronom? Oğuz rayonunun baş agronomu. Oğuz rayonunda izahat veribdir polisinə. Ki orada nəşə yoxdur. İndi olası olmadı. 2 ildə haqsız yerə yatır orada. Heç bir dəlil, heç bir sübut yoxdur. Heç nə yoxdur. Orada yatır. Operasiya məhkəməsi olubdur sırağa gün. Oğuz rayonunun polis rəisi, hakimi, prokuroru, bir də müstəntiq. 5 dənə maddə qoydum ona. 5 maddə ilə bu hansı əsasla maddələri qoyubsa mən bilmirəm. Hansı əsasla qoydum bu maddələri? Nəyə görə qoydum bu maddələri? Bir şey heç nə olmayan yerdə. Nəyə görə qoydum bunları? Anam, sizin uşağı bu tərtədə işgəncədən sonra nə vaxt buraxıblar, necə gəlib evə, nə baş veribdi, Zərəçəhmi kimi tanınıbdı, tanınmıbdı. Tanınıbdı, Zərəçəhmi kimi tanınıbdı. Zərəçəhmi kimi tanınıbdı. Qasım Məmmədov gedib izahat da götürüblər oradan onunla. Şəki məhkəmi oradan, məhkəməsindən. Mən indi deyirəm, o vaxtı deyirəm. 2018-ci ildə, 2017-ci ildə. 2017-ci ildə. O orada döyüşübdü, döyüşgən olubdu, snayperçi olubdu, erməni vurubdu, polkovnik öldürübdü. Polat Həşimovla çiğinə çalışıbdılar bunlar, onların təbrikləri olubdu onlara.
en yaxşı aktiv döyüşçü olubdu. İndi bu günlərim aparıb salıblar ora. Özləri dedi ki, yox, biz onu Tərtər hadisəsinə söz salmamışıq. Bilmirəm bunlar bu nə bu yoxdur, nə bu nə şey yoxdur, nə bir silah yoxdur. Bunların biri də burada olunmuydu, yoxdur. Bu müstəntiq hardan nə aparıbsa bilmirəm. Orada yatır. Orada yatmalıdır deyir o. Niyə yatmalıdırsa bilmirəm. Vəkili var o uşağın? Başa düşmədim. Vəkili var mı? Var, vəkili var. Yaxşı kim? Vəkili var, nə olsun ki, bata bilmirlər. Kimdi vəkili? Kim, Emin neyibsə bilmədim, vəkil Zakatala'dandı. Köstüyün şeyləsində. İkidir o, bilmirəm. Valla, mən özüm qalmışam, bilmirəm. Əlim heç yerə də çatmır. Siz gəm belə eləyin, ha? O uşağın istintaq materiallarını, məhkəmə qərarlarının hamısını verin, şey çatdırın Nasir bəyə. Nasir bəyə onu göndərsin mənə, mən bir tanış olum o sənədləri. İndi İlham Aslan orada həbsdədir, orada bir başqa qoşunası yoxdur. Və yaxud da vəkilinə deyim, bizdən əlaqə saxlasın, çıxsın efirə, o uşağın şeyin səhəsində nə var orada? Onun əleyhinə bir fakt var mı, yox mu? Onların hamısını xalqa desin. Oldu mu? Başda. Başlıqlar başka olsun. Çox sağ olun. Sağ olun. Başka bir sözünüz var mı? Başka sağlığınız. Çox sağ olun. Sağ olun. Təşəkkürlər. Murat bəy, nə baş verib sizdə? Niyə qoşula bilmirsiniz bayaqdan? Alo. Yox, burada qonşuluqda su çəkmişik. Nəsə sabah iş görmək istədim. Su çəkdim. İndi də o qazdırlar suyu asfaltlamaq lazımdır. Asfalt ustaları gəliblər, elə onlarla danışırdım. Ona görə dalbadal yığırlar, yığırlar. Deyirəm, sonra danışarıq, sabah səhər iş başlamaq. Gecələ yox, nə bilim, qaldı səhərə. Mən sənə dedim, axı ki, kimlər zəng eləyir, testir, hamısının blokla ki, zəng eləyir, mani olmasınlar. Elə şey olsa, WhatsApp-da mən sənə zəng eləyirəm. Zəh gəlmir sənə WhatsApp zəngi? Gezişirək. Ay Murad, sənə mən zəng eləyəndə WhatsApp zəngəri gəlmir. İmkan verməyəcəkləri. Vadə xanım, salam, xoş gəlir sizə. Salam Qurban bəy, axşamınız xeyir. Bizi dinləyən bütün dünya Azərbaycanlılarını kimliyindən, milliyyətindən, vəzifəsindən asılı olmayaraq başlayan duran hər bir kəs buradan salamlayıram. Axşamınız xeyir olsun deyirəm. Qurban bəy, bildiyiniz kimi bu günləri İlham Aslanoğlunun məhkəməsi idi. Məhkəmədən gəlirdi. Elə indicə danışan anamız da İlham qardaşı məhkəməsinə gəlmişdi. Çox belə deyim, yana-yana belə demiş ki, bəy İlham qardaş, heç kəs mənim qapıma yan baxdı. Siz gəlib İlham qardaş mənim qapımı açıb, balam mənim hayıma çatıb. Gündə onun məhkəməsinə gəlmişdi və gəldi ki, interneti yox idi. Mən oradan qoşulub sözümü demək istəyirəm. Qurban bəy, deməli Ayazı həmin 2017-ci ildə ağır işgəncələr eləyiblər. Qonağımızın interneti zəifdir. Əgər danışırsa ona söz verək, mən sonra davam eləyərəm. Al. Burada, burada düşmədim. Mənim səsim gəlir mi sizə? Bəli, bəli Qurban bəy, mən sizə bəli. Valide xanım, siz məhkəmə ilə bağlı qısa məlumat verin İlham bəy məhkəməsi ilə. Bəli, məhkəmədə Qurban bəy inanırsınız, nə Yeganə Ələkbirova yenə gəlməmişdi. Hələ Yevlaqda 4 məhkəmə olubdu. Biz o insan üzün görməmişik, o məhkəmədə iştirak eləmişik. Təsəvvür edin ki, şikayətçi adam, mənim şərəf və ləyaqətim alçaldırıb deyən adam bir dəfə məhkəməyə gəlmir. Bu gün də Şəki Apellyasiya Məhkəməsinə gəlməmişdi. Nə onun özü də oradan vəkil də dedi ki, heç ona davermus da vermişdi onun vəkilinə ki, sən mənim vəkilim olarsan. Nə vəkili gəlməmişdi, nə özü gəlməmişdi. İlham qardaşın vəkili sağ olsun, çox gözəl savadlı oğlandı. O qədər gözəl açıqlama verdi, olanlar bax söylədi ki, nə tək şikayətçi bu 4 dənə məhkəmə nə orada gəlməyib, nə burada gəlməyib, nə də bunun vəkili qanunu vəkili deyil və olanları söylədi. İlham Aslanoğlunun nə cür şərlənib, qeyri-qanuni hətta oğlunun bir gün toyuna qalmış nətər ola bilir, o da dedi ki, yəni bütün açıqlamalar verdi ki, xəstə imiş, verdiyi o xəbərdarlığa baxmayaraq ki, mən bugün məhkəməyə gələ bilməyəcəm,
onu mən biraz kısa danışıram. Güc zoruna məhkəməyə gətirildi və qeyri-qanun həbs olundu Yevlaqda. Məhkəmə nə qərar verdi? Necə Qurban bəy? Məhkəmənin qərarı nə oldu bugün? Bəli, onu da deyir. İlham Aslanoğlu özü o qədər gözəl orada çıxış elədi ki, Qurban bəy, inana bilmədim ki, hamımız mat qaldıq. O hakim ondan sonra sakitcə getdi. Şeyə gəldi, dedi ki, Yevlaq məhkəməsinin verdiyi qərar qüvvədə qalır. Biz elə də durdular, üçü də bir-birinin dalınca qaçdılar, getdilər. Bak bu sözü Yavaşça'dan dodağın altında okudu Qurban bəy. Qərar qüvvədə qalar dedi, qaçdılar, getdilər. Bir dəqiqə. Deyirsiniz ki, yeganə ələsbiyat özü gəlməmişdi, vəkil də gəlməmişdi. Xeyr, gəlməmişdi. Xüsusi davamlı qayda işlərdə, şikayəti gəlməyəndə, o şikayətlər imtina olunmuş sayılır. Hakim onu nətə təsdiq edə bilər? Bəli. Bunu düşünmədim mən. Bəli, Qurban bəy. Burada bunlar açıq aşkar. Bəs bunu haradasa bircə yerdə qanun görürsünüz ki, var ki, bunlar bilirsən hər yerdə bu söz demək istəyirlər ki, biz nə istəyirik, onu eləyirik. Onu da sözü verək. Eyb yox, sözü verək Murad bəyə. Orada problem var, onun internetində zəifliyi var. Murad bəy, buyurun, söz sizdə. Salamlayıram da Murad bəyə burada. Siz tanışsınız da məhkəmələr. Salam verirəm, hamı buzu. Tanışıqa görüşdüyü biz məhkəmədə görüşmüşük. Bir neçə də görüşmüşük məhkəmədə validən. Murad bəy, sən 50-32... Qurban bəylə, sözəm. Murad bəy, sən 50-32... İşıq sənin arxandan düşməsin, kameranın arxadan düşsün. İşıq düşür, kamerayı sən görmək olmur. İndi necə deyim? Danışın. Mən sözlə danışdım, başa saldım da vəziyyəti. Ona görə ki, təzdən danışdan bir xeyli vaxt aparacaq. Burada yarın ki, mən izləyiciləri görmürəm. Sözdə olan Qurban və yəni bu dəqiqə canlıda olan izləyiciləri görmürəm. Kommentlər, yazılanları görmürəm. Yəni, mən belə başa düşürəm ki, mən düşüncəmə görə deyirəm. Yəni, görməməyəmə görə yox. Düşüncəmə görə mən görürəm ki, burada kommentlərdə əsas yazılanlar mənə qarşı söhüşlərdir. Mən belə başa düşürəm. Bir də ki, mənə qarşı nifrət. Ay Murad bəy, burada hələ heç nə yazılmır sənin haqqında. Sən hardan onu oxudun, sən hardan o fikir gəldin. Sən heç danışmırsan ki, sən biləzək sən kimsən, nədirsən, nə istəyirsən. Danışmırsan sən? Yox. Yox, danışmamışam. Sadəcə mən eşitdim belə reklam kimi sizin canlınızın reklamı getdi, anonsu. Anonsunda orada bəzi-bəzi xoşa gəlməz sözlər, adımıza uyğun sözlər istifadə olunduğu üçün biraz belə xətrimə dəydi mənim. Murad bəy, efirdəsiniz. Sözünüz var, sözünüz deyin. Danışmaq istəmirsinizsə gedin. Yəni burada məsələ deyirəm ki, biz danışmışıq sizinlə ki, 2 saat sizin vaxtınız. Buyurun. Bilirəm, siz verdiyiniz anonsla ardınca mənim özümü təqdim eləməyim, onu sizə demişəm. Siz bilirsiniz, çox gözəl. Valide ana bilmir, məsələn, o məhkəmədə mənlə görüşüb. Abidin məhkəməsində, Abid Qafarovun, Abidlə bizim tanış olmağımız, necə, müharibə vaxtı, hamısı, mən izah elədim də, deyəsən, Qurban bəy üstə. Qardaşım, mənə yoxdur. Müharibəyə gedməyimin səbəbi nə idi, nəyə görə gedmişəm, hansı xalqa görə gedmişəm. Bir dəqiqə, Murad bəy. Bəli, xalqa danışıram. Bir dəqiqə. Hər şeyimi qoydum ortaya. Murad bəy, bir dəqiqə. Bəli. Çox təəssüf ki, deməli, Murad Əfəndiyevin internetində problem var. Gedikmə ilə mənim səsim gedir ona. İndi, Murad bəy, çox xahiş edirəm. Siz mənlə nə danışmışsınız, mənə nə demişsiniz, onu unudun geçsin. Siz bugün canlı efirdəsiniz. Biz də xalqı elan eləmişik. Tamaşaçılar yığışıbla bu dəqiqə 2827 nəfər YouTube-da, Facebook-da sizi dinləyirlər. Özünüzü deyirəm, təqdim edin kimsiniz? Nəsisiz, harada qulluq eləmişsiniz, harada yaralanmışsınız, sonra başlayın sözünüzü deyin. Buyurun.
Eşittim Sümen. Hamısını başa düşdüm mən. Suallarınızı başa düşdüm. Ama mən yenə də deyirəm. Əlbəttə mənə efir vermişsiniz. Sağ olun. Mən yani sözümü demək üçün vermişsiniz de efirimə. Mən nəyə görə təkrarlayıram ki? Yani anons verməklə dalınca danışıq vermək o söyüşlər ki yazılı komentlarda bilinməyənlər ki mən şəxsən onları görmürəm. Ola bilər deyim ki kimsə də sizə qoydu. Ay Murad. Söyüşlərdə yazılır. Vallahi bilmiyorum. Ben kendi diyorum. Ben sizin canlınıza bakmıyorum. Olabilir de indim. Ben neye göre diyorum? Bak Kurban Bey. Benim 48 yaşım var. Ben her şeyi koydum. Her şeyi koydum. Her bir şeyimi. Yani ben indiden gelip muharibe kurtarandan sonra gelip kimse de torpağını zept edip bir iki tane de ayağı olmayan çeliğiyle dostumu qazini gətirib orada 30 durub deməmişəm ki, gəlin buradan bir 10 min pul alaq, pul qazanaq. Mən necə gedmişəm, elə də gəlmişəm. Biraz arxaya çəkil. Həm iki qaydada, mənim üçün dəyişmir. Başın yaxşı görsənmir. Başın yaxşı görsənmir, sən. Dəyişmir də heç bir. Dəyişmir də heç bir. Dəyişmir də heç bir. Olmadı, belə. Belə rahatdır. Gedirip oturum, ışık pişmesin, beni rahat görürsün. 2007. yılda ben hizmet etmişim Türkiye arasında. Kobra postunda. 2007-2008. Hizmetimi orada etmişim. Baş demeli, tam komandiri vazifesinde. Baş leytinant ses olunmuşum. Memin o Kobra postu bizim bölüğümüzdü. Sifti olmuşam Maladoy taburda 190'da Ağdam'da olmuşam. Abuş Abuşov'un yanında olmuşam. Abuş Abuşov biznesmen kombat. Pul kazanırdı. Əskərlərlə pul kazanırdı. Keçirdi. Hansı əskərin pal-paltarı yaxşı olsun. Cibində pulu olsun. Telefonu olsun ki özü öz Maladoy taburuna qəbul edəsin. Oradan sonra 700'e getmişəm mən. Xidmət posta. Səngərdə. İlanların içində. Hı-hı. 18 metredir ermenilerin olan postumuz. Mən əskerlerime karşı bir evladım kimi bakmışam hamısına. Yani yemeklerini vermişim, vaxtı vaxtında pal-paltarlarına bakmışam. Pit biri olmasın. Yani öz cibimden xərcləyib mən onlara qulluq eləmişim. Əskerlerim de şükür Allah 3000-4000'dan çox əsker mənim əlimin altından geçib. Hamısı da mənə tanıyır, necə mən xidmət eləmişim, necə komandir olmuşam. Bugünü bugünə kimi də hamısı ki, hamısı komandir zəng eləyib soruşurlar necə səndə var nə. Abidlə biz tanış olduq müharibə vaxtı. Müharibə vaxtı tanış olanda mənim evimin qazını kətmişdilər. Evimin qazını kətmişdilər. Sadəcə Abid ondan qabaq deputatlığa namizəd vermişdi, gəlmişdi burada nakleykalarını yapışdırdı divarlara. Orada tanış olmuşduq biz Abidlə deputatlığa namizəd kimi. Sonra elə oldu ki, keçə bilmədi. Sultan Məmmədov keçdi deputat. Abid müharibə vaxtı çoxlu başladı yardımlar daşımağa. Döşəklər öz maşını var idi. Maşınla. Mən yaralandığım 8-i Qaradağlı kəndində mən yaralı yatanda Abidi orada gördüm mən. Hələ müharibə qutarmamışdı. Bir gündən sonra müharibə qutardı. Həmin geri müharibə qutardı. Abid gelmişti orada yardım paylayırdı. Abidle de görüştük. Demek burada bu müftü söhbətinde Ceyhun Ağayev ben Ceyhun Ağayev'i özüme kardeş hesab eləmişim. Ne için? Ona göre ki tek Ceyhun Ağayev'i yok. Ümumiyyətlə eğer ben elimi değişip formamı giyindimse eğer ben gittim səngərdə uzanıp bir yerde qucaqlaşıb yatmışamsa fərqi yoxdur. Mən əskərəm, zabitəm, generalam. Fərqi yoxdur. Kim olur olsun. Onsuz da döyüşə gedəndə pagonumuzu çalmışdıq. Pagonsuz getmişdik. Siz bilərsiniz Qurban müəllim. Biz pagonsuz getmişdik. Əskərlərlə bir yerdə yatırdıq. Bir yerdə yiyirdik. Yəni bölüşürdük. Əskəri elə bir şeydir ki, əskəridə də gərək güclü əskər olasan. Zəif əskər həmişə ac qalar. Həmişə baxımsız qalar. Həmişə belə. Ona da qayğı eləyən komandir olmalıdır. Yaxşı komandir olmalıdır ki, o həmin o əskərinin fərq qoymasın.
reyfinde ya güclüsünde. Bu Ceyhun Ağayev mənə təklif eləyəndə ki, bəs belə bir bir nəfər adam var, qaziləri təhqir eləyib. Mən onu özümü söhüş qəbul edim. Nə mənada söhüş qəbul edim? Yəni yaşıma görə mənim evdə, məsələn, oğlum mənə qeyd edirdi ki, ata sən cəsarətsizsən. Cəsarətsiz o Azərbaycan dilində oxuyur məktəbdə. O cəsarətsiz sözü, mən rüt sektoru oxuyan adamım. Cəsarətsiz sözü biraz belə pis çıxır. Düzdür, onu sığralayanda onu yaxşı da eləmək olar, pis də eləmək olar. Abidin dediyində, abidin özünə şəxsən mən getdim dedim. Şəxsən o hələ məhkəməyə, hələ ərzə verilməmişdən qabaq məhkəməyə mən abidlə görüşdüm. Getdim, zəng elədim abidə, abid dedim, haradasan, dedi, ev həyətdəyəm. Dedim, gözdə maşından gəlib sənə götürüb gələrəm. Getdim, abidi götürdüm, gətirdim öz yanıma, öz evimə. Oturduq mənəm, üç başqa qazi idi. Söhbət edəndə abidi qeytdim, dedim ki, abid sənə çağırdım, gəldim bura ki, bəs qardaşlar səndən narazılıq edirlər. Sən nəsə də pis söz işlədim sən cəmi şəkildə abidə. Abid qeytdi ki, bəs yox da bu pis sözdür. Başladı diliyini xırdalamağa. Xırdalamağa orada da həmin din bunu Ceyhun Ağayevin sədirliyi ilə olan fəxri fərmandır. Biz müharibə qutarandan sonra obşi qazilər yığışdıq. İstədiyi bir cəmiyyət yaradaq, gənc qazilər cəmiyyəti. Sonra elə oldu ki, Hacı Vəliyev biraz necə deyərlər, həddindən artıq vətənpərvərdir. Həm də o belə vuruşqan oğlandı. O istədikli cığlığı sevən adamdır. Ceyhun Ağayev da onun namizədi idi. O cəmiyyət bölünəndən sonra Həcib Əliyev öz dəstəsini yığdı. Ceyhun Ağayev öz dəstəsini yığdı. Ona görə də bu verilən fəxri fərman Ceyhun Ağayevin fəxri fərmanıdır. Onun imzası da orada. O da kağızdır. Bilmirəm, 1 manat 70 qəpik neçəyədir? 5 manatdır. Yəni peçətidir, rəsodu var. Nəysə, o başqa tema. Bu şəkillər də çox maraqlıdır. Sizdə haradan? Siz yaman arxiv sizdə var. Yəni 100% bunu göndərən bizim ən yaxın, ən əziz dediyimiz qardaşlar olar. Başqa heç kəs. Nəysə, amma sosial şəbəkələrdə mən şəkillərimi paylaşıram. Nəyə görə? Mən fəxr eləyirəm ki, mən getdim bu torpaqların azad olmasından cüzi nəsə də bir köməkliyim dəydi. Adım yazıldı, tarixə yazıldı ki, yəni bu adam döyüşüb. Komandir kimi döyüşmüşəm, döyüş tapşırılarımı da yerinə yetirmişəm. Mütiyəm. Düzdür. Mütiyəm sözünün tərcüməsi qul olmaq. Yox. Ceyhunla Ülfədə qarşı belə ad yazmaq valla yaxşıdır. Nəyə görə mən sizə deyim. Ona görə ki, qazi, o ki, gedib bu döyüşdə olan adam var. İnanın mənə ki, Ülfətdə bax belə lazımı qədər döyüşüb. Ceyhun da döyüşüb. Ceyhun döyüşməsə, onun vəziyyəti, o çox pis vəziyyətdədir. Ülfətdə o da. Deməli, Ceyhun dedi ki, bəs Abid Qafarov belə bir hərəkət eləyib, Abid Qafarovla danışdıq. Abid Qafarov başa saldım ki, Abid Qafarov. Bu hərəkəti eləməyək, bəs ayıbdır. Danışın, siz danışın, sözü deyin. Abid Qafarovun həbsi ilə bağlı, sizin mövqeyiniz necə? Yox, gözüm zəif ki, oxumaq. Siz onu oxumayın, siz, qardaş, siz danışmağa çıxmısın, ne bilir, oxumağa yox. Abid Qafarovun həbsi ilə bağlı, orada 7 nəfər şikayətçi olub.
Ulan arasında nesə qazı var? Tanıyırsan olaraq. 7 nəfər, 7 nəfər, deməli 7 nəfər orada şikayət verən olub. Deyiblər ki, yox, orada bir dənə Ceyhun Ağayevdən başqa qazı yoxdur. Yəni qazı adına deyəndə Ceyhun Ağayevdən başqa qazı yoxdur. Onlar müharibə iştirakçıları. Sadəcə hamısı bir-bir bunlar oyun kimi Yusuf'un döyüşməyini mən deyə bilmərəm. Yusuf harada döyüşüb? Yusuf mən tanımam. Yusuf əskərdir. Yusuf harada döyüşməyini deyə bilmərəm. Heç hansı hərbi hissədədir. Ümumiyyətlə mənim belə onunla belə tanışdığım da yoxdur. Sadəcə elə məhkəmədən bilmişəm ki, belə bu belə bir adamdır. Qazi adından şikayət eləyir. Yəni çox şikayəti var ki, qazilərə qarşı söyüb. Mən tanımam Yusufu. Hə, deməli bu bir-bir hamısı şikayətlərin dalı götürəndə altıncı məhkəmədə mənim özümə maraqlı gəldi ki, bəs bu hamı götürür, bir daha Ceyhun qalır. Bu Ceyhuna qarşı provokasiyadır. Biz bunu söydürmək üçün, nüfuzdan çalmaq üçün. Ona görə ki, Ceyhun elədiyi əziyyətləri doğrudan da çox əziyyət çəkib. Çox əziyyət yəni, biri var ki, əziyyət edirmək bir şeydir. Mən vəzifə istəmirəm. Nə bilim, indi çox şey deyirlər, nə bilim, pul söz veriblər, vəzifə söz veriblər, nə söz veriblər. Onu deyə bilmərəm, mən özümə görə cavab deyirəm, mənə sakit yaşamaq istəyirəm. Başqa heç nə. Mənlə heç kəsin işi olmasın. Mənim heç kəsinlə işim yoxdur. Mənim, şükür Allah, 48 yaşım var, adım var, sanım var. Mən adımı batıran oğlandayım. Nə də istəmərəm ki, mənim iki dənə evladım var, sabahları mənə görə onlar əziyyət çəksinlər. Mən ləkə götürən oğlandayım. Ona görə də mənim sözüm nədir? Mən düzgünlüyün dalındayım. Nədir düzgünlük o? Abid Qafarovla bağlı mən özüm şəxsən üz-üzə danışmışam. Biz bir-birimizi başa düşmüşük. Abid də bilir, mən də bilirəm. Əcramin də Allah şahiddir. Əcramin də bilir. Yəni, Abidin o dediyi söz mənim xətrimə dəyib. Amma o məndən üzr istəyib. Üzr istəyib. Sağ ol, Ahmad. Qardaşım, dostum, qardaşım. Ceyhun babudur. Bu adamlar deməli, qazi adına keftamaqdadırlar. Başqa qazilər özünü asırlar, azından ölürlər, intihar edirlər. Ağzını tikir biri, biri asır, biri yandırır. Ona görə Abil Qafarov deyirdi ki, müt olmayın, mübariz olun, tınmayın, əylməyin. Niyə? Ceyhun da keftədir. Səsim gitti yani. Murat Bey, bir sual verim size. Olar mı? Sesim geliyor mu? Sesiz geliyor. Bir sual olar mı? Sual. Bəli, olar. Sizcə Abid Qafarov bir il yox, bir gün də olsa həbs olunmaq üçün, türməyə girməsi üçün, onun dörd balasının başsız qalması üçün nəsə bir elədiyi hərəkət doğrudan mı ona layiqdir ki, adama həbs eləsinlər? Sizcə Ceyhun Ağayev doğrudan mı təhqir olunub deyə şikayət edir şeydən, Abiddən? Bu dəqiqsiz bilirsiniz yoxsa? Yox, mən deyim. Ceyhun Ağayevin onun şəxsi qərəzliyi yoxdur. Yəni, onların heç bir belə düşmanlıqları da yoxdur. Sadəcə, o 7 dənə qazi deməyi, mən onu araşdırdım, mən zəng elədim, advokatla da danışdım. Mənim özümə maraqlı gəldi ki, bəs bu necə olan şeydir? Bu Ceyhunu alladıblar, bu oyuna salıblar. İşte o 7 dənə qazi adına Ceyhunu gəliblər. Amma bu bizdə bir cəmiyyət idi, hansı ki 200 nəfərdən çox adam var. Yəni axsaqqallar var, elə adamlar var, yaşlı adamlar var ki, hansılar ki yaralıdırlar, vəziyyətləri pisdir, amma sakitcə başlarına salıblar, pullarını qazanırlar, ailələrini dolandırırlar. Lazımdır onlara şov biznes, lazımdır haradasa da baseyində çimmək, reklam eləmək, kafedə, barda qalyan çəkmək, kef eləmək.
torpaq zəbt eləmək, sakitcə ailələrini dolandırmaq istəyirlər. Bu oyun kimi də bu CEO-nu bu oyuna salmaq da valla bilmirəm kimin zakazıdır, kimin, mən ona görə ki məhkəmədə də oldum. Allah uzaq eləsin. Məsələn, Allah heç kəsə qismət eləməsin. Mən gördüm, hər şeyi gördüm. Yəni, göz başqa şey. Çəkiliş, inanın ki, çəkiliş olsaydı, o, bəlkə də var, onu açansı da açıb göstərirlər. Amma bu, doğrudan da belə çətin məsələ idi. Abidin də orada bəzi-bəzi o yollarını o, o bilir, savadlıdır, abid savadlıdır. Abid bilirdi ki, nə eləmək lazımdır, nə vermək lazımdır, nə kağız yazmaq lazımdır. Onlar hamısını çox gözəl bildi. Amma genə də bunun o həbs olunmağı belə çox mənə belə gülməli gəldi. Yəni, bir kəlməyə görə getdi. Amma dörd dənə uşağı Allah hamının balalarını saxlasın. Əlbəttə göz yaşlı uşağı qoymaq bir şeydir, günahdır. Amma onu da nəzərə almaq lazımdır. Onu özün gözünün qabağını almalısan. Mən məsələn bu dəqiqə mən elə bir vəziyyətdəyim ki, mən sizə bir 50-60 dənə dərman atım, yatım. Şu daha heç kəsi görməyim. Nə qurban mənim, sizi görüm sabah, nə valide ananı görüm, heç kəsi görməyim. Yəni həyat bununla da qutardı. Bir dənə qazi belə getdi. Yəni bu mənim eşitdiyimə görə İranın zakazıdır ermənilərə. Bunlar söz veriblər ki, elə bir vəziyyət yaradacaq ki, qazilər özləri özlərini qəst eləyəcələr. Yəni, bu mənə sübut olunur ki, bu doğrudan da elədir. Bu yaşamağın ləzzəti yoxdur. Nə üçün yaşayır? Nə üçün? Nəyə görə? Bir dənə sual olar mı? Qurban bəy, buyur. Murad bəy, sən bayaq dedin ki, bir dənə sözə görə adamı tutmaq gülməli şeydir, gülüşdür. Amma həmin gün məhkəmədən çıxanda, Yasaman məhkəməsindən, mən səni də gördüm orada. Və sən o məhkəmə zalında oturmuşsan, görürsən ki, gülməli bir qərar verirlər, bir iş verdilər. Adamın balasının başına qoydular. Və məhkəmə zalından çıxanda, binasından çıxanda, orada valide xanımı sizin yanınızda olan, dırnaqarası o qazi, mən olaraq qazi demirəm. Onlar dostlarınızdan kimsə valide xanımı təhqir eləyir. Biri qəhrəmanlar gəlir, yol verin deyə sanki Şuşanı alıbdır, Xankəndini alıbdır. Elə qəhrəman kimi çıxır, sevinə-sevinə. Və sən nə yaxşı orada demədin ki, kiliniz, qeyriyyətiniz olsun. Bu nə hərəkətdir mənə? Gətirmişsin mənə ki, kimi məhkəməyə adam tuturmağa. Məmni adamı batırırsınız. Və indi sən özünün, həyat yoldaşının üstünə yədəb şəkli söz yazıb yayılması məhz o məhkəmədə sənə iştirakınla bağlıdır. Sən orada olmasaydın, Ceyhun sənə oraya aparmasaydın, sənin adın hallanardı mı bu izdə? Bana düşmədim. Niyə etiraz eləmədin? Çox maraqdır mənim üçün. Onda bunlar, onda kimisə də marağı var da Qurban mənim. Bunlar oyun oynayırlar ki, cəlb eləmək üçün. Yəni bilirlər ki, mən həssasam, belə şeylərə həssas adamam. Bilə-bilə qızışdırırlar mənə, gətirirlər ki, yəni ortalığa çıxartmaq üçün. Ya indi sən başa düşdün də bunu. İndi sən gördün ki, sənə qarşı da oyun qurublar. Sən də orada cavandılar. Və sən indi niyə Ceyhunə demirsən ki, kişi, məndən sonra yiyən oğlan belə namusluq eləməməlidir. Ada gedib o kişi tuturmaz, böhtan atmaz. La məsələn, deyəcəm, mühtüsən sən. Buna görə adam həbs eləyərlər. Sən deyə mənə bir şeylər burada da, kişi tuturaq. Kişi kimi böhtan ata. İndi bilirsən də Murad qadan alım. İndi isə olmasa bildiyin ki, sənin dost dediyin adam yanlış yoldadır. Mən istərdim ki, bu günləri Ceyhuna müraciətini xalq eşitsin ki, sənin şəxsən, sən Murad Əfəndi, Ceyhun ağa evlə bağlı Abid Qafarovun həbsində eyni mövqədə deyilsən. Mən bunu istəyirəm. Burada da müraciət elə Ceyhuna sözü də görə elə. Yox, əlbəttə mən. Yox, əlbəttə. Mən gənədim. Bax, keçən dəvə də dedim, indi də deyirəm. Nə olur olsun, nə olur olsun. Axıncı söz var, o последнее слово. O axıncı söz, əgər o söz mənə aid olsaydı, xayiş edəm, bu şəkili qoymayın da. Valla, mən özümü təqqir qəbul edirəm. Nə üçün? Ona görə ki, biz bir yerdə vuruşmuşuq. Yox, siz bir yerdə vuruşmuşsunuz, amma İnanın mənə ki, sənlə bir yerdə vuruşan adam tutturur, qardaşım. Ay Murad, sənin də adı batır, və bu.
Sənin muradı tanıyan yox idi ki. Sən sosial şəbəkədə Hacan. Qurban mənim, kristal insan yoxdur. Hamının zəifi var. Amma qazidir. O, hansı ki sözü qəbul olunmayıb Azərbaycanda. Hansı ki o söz qəbul olunmayıb. Əlildir. Müharibə əlildir. Ən azından gedib o yeri görüb. İnanın mənə. Heç kəsə arzulamaram oranı gedib görməyi. İnanın mənə. Allahım zəhmət olsun. Yəni mən bazarlarımda gedib görüb. Bir dəqiqə. Ora mənim də qohumlarım gedib görüb. Mənimki şəhid olub, parçatıcı olubdu. Qazlarıma yara aldılar orada. Birinci qrup əldir. Mənim qardaşım 24 il yataq xəstəsi olub. Bir qardaşım. İndi gör, ona bu şər atmalıdır, böhtən atmalıdır, ki adam tuturmalıdır. Murad, qadan alın. Yox. Qadan xalın, sən dostun tanıdık. Mən onun tərəfini saxlamıram. Burada yazılmaq ki, mən elə yolun, mən üzr istəyirəm, mən elə yolun tərəfdarı döyəm. Hətta mən onu yani birbirini oxşadanda ki kiminsə də anasını maşın təsadüfən tapdalayıb keçsə, ölsə yani ona keçərsən, keçməsən şəxsən mənim anam avtobus astanovkasında ölüb. Allah rəhmət eləsin. Avtobusun düz qabağında. Mən məsələn o işi gedib açdırıb aydınlaşdırmışam. Mən durub avtobus şoförüdür, çıxıb 30 manat pul qazanmağa. Mən onu göndərim sıroqa getsin, hə. Ailəsi də qalsın elə ortalıqda. Başa düşsən. Yəni, mən onun tərəfdarı olmamışam. İndi Ceyhun düz hərəkət edir bu dəqiqə. Ceyhun ərzə verib adam tuturur. Qobo, sənin dostun deyirsən özdə. Ceyhun düz edir. Bax, qurban mənim, gənə deyirəm. Mən müharibəyə gedəndə mən formanı giyinmişəm. Hamısına demişəm, qardaş, yanımda uzanıb yatanlara, yaralılara, xəstələrə, orada əziyyət çəkənlərə, biz hamımıza bir-birimizə qardaş demişik, qardaş. Mən müharibədən qayıdandan sonra mən başqa adamam. Mən başım xəstədir. Mən dərmanla yaşayan adamam. Mən müharibədən gələndən sizə şəraitimi göstərdim, mən nə şəraitdə yaşayıram. Dedim mən. Gördünüz ki, mənim günüm necə keçir? Mən başqa cür keçmir. Mən gəldiyim yerə də dərmanımı atıram, gəyirəm sakit, deyərəm, dava eləməyim, sakitcə oturum, sakitcə qulaq asım, qocamaq nə desin. Amma düzgünlüyə fitva verirəm mən. Mən yalandan istəmərəm ki, şər olsun, böhtan olsun. Xoşlamıram mən elə şeyləri. Bu abidin məsələsi də, abidin məsələsi də. Abidin özü mənə dedi ki, mənə sərf eləyib. Siyasi məhbus kimi mənim getməyim, mənim adımın, nüfuzumun qalxmağıdır. Mən cəmi şəkilində üzr istəməyə, Mir Mahmud şəxsən mənə zəng eləyib desə ki, üzr istə, mən çıxıb üzr istəyərəm. Mir Mahmud o saqqallı, qara saqqallı kimdirsə. Ondan başqa deyir, mən deyir, heç kəsi saymıram. İnanın mənə, Allahımızdan da olsun. Dedim, abid, daşı at ətəyindən. Yəni, demirsən də bu Apşikovu demək lazım döyüdü. At çəkməliydin, başa düşürəm. Əli-Əliyevin həbsi idi, orada əsəbiydin, çıxdın, gördün ki, nəsə də qanun pozurlar, xoşuma gəlmədi nəsə də, çıxdın, çağırış eləmək istəyən, qardaşları çağırmaq istəyən, qaziləri çağırmaq istəyən, səslənirəm qazi qardaşlarım. Nə olar, gəlin mənə köpək olun. Gəlin bu tərtər hadisələrinin üstünü açaq. Düzgün, o bilir, danışmışıq. Həcir Aminlə də danışmışıq. Faildən adı bilir. Hamısı bilir ki, yəni bu sadəcə, nə bilim, bir oyundur da oyun, bax belə. Amma o söhüş yazan, mənim ailəmi. Mənim ailəm dağıldı. Mən olsun da bilsən necə. 48 yaşım var, mənim yaşamağım edə bilir, yaşamaq döyük. Bu yaşamaq döyük. Özünüz gördünüz qurban müəllim. Mənim yaşamağım yaşamaq deyil. Mən sakitcə yaşamaq istəyəm. Dəlixanı mənim dərmanımı vermək, içim dərmanımı yatım. Gedim 15 gün xəstəxanada yatım, çıxım. Mənlə heç kəsin işi olmasın. Məmurlar, niyə qadi özü diyandırmalıdır?
Gazi gidip memuru yandırma aldı. Ben söğüş abi, koyacağım. Şey, birinci özüm eleyeceğim. Söğüş de koyacağım. Kim benden sonra eylemeyen. Birinci ben olacağım. Memuru yandıracağım. Birinci ben yandıracağım. Abi tonu deyirdi. Abi tonu deyirdi ki müt olmayın. Özünüzü yandırmayın. Ağzınızı temeyin. Hakkınızı talep edin. Bu takdirdi bu. Yoksa gazeteyi müdafiye edemeydi. Böyle düşünmedim. Azerbaycan dilinde bu sözün mevzusu müt olmayın. Yani özünüzü yandırmayın. Özünüzü öldürmeyin. Siz görürsün ki Murat Kadar Hanım. Sen görürsen ki akıllı adamsan. Görürsen ki Abid Gafarov mert terter işini biz araştırdığımıza göre onu şerliyirler. Bunu görürsen hamuru görür, halk görür bunu. Nerede ondan kabak bir nefes, ondan kabak bir daha jurnalist tutulup. Beli ile Masanoğlu tutular da ona göre. Terter işine göre. Sonra da Abid Gafarov tutuldu. O terter hadiselerini araştıranlardan. Beli. Beli. Hindideki terter hadiselerini araştıranda yoktu. Bir tane Hedir Amin kaldı. Yok, başka hiç gel. Beli. Allah ölenler var rahmet edersin. Şimdi bu kişi hareketi de Ceyhun ben... bu oyundu. Gene de diyeyim kurban ben. Bu, Ceyhunluk burada hiç de yoktu. Ceyhun savattı şu anı. Cavandı. Sadece bu oyundu. Bu kimese de lazımdı. Bu gazileri nüfuzdan savunmaktı. Bakı'nın elitası var. Elita, elita. Hanslar ki gazileri kabul edebilirler. Şehirde Targova'da gaziler vayenli formada gezende hansısa da oğlan pahalı ayakkabıda kabul edebilmir ki. Ona bakıyor vayenli formada da kişi kimi gezir. Ama ben bu cin ayakkabısını giymişim. Cındır kimi gezirem. Şöhbet oldu. Tamamıyla haklısın. Murat indi hadisi olubdu, kesibdi. Artık hapis veriblər, bilir veriblər. Karşıdan apelasiya məhkəməsi gəlir. Sən bir dost kimi oturub bu Ceyhunla danışıb bir müzakirə eləmişsiniz ki, bizi bu oyuna kimsə alıb, Ceyhun. Lap deyək ki, səni mən oyuna salmışam. İndi mən başa düşdün. Sənə qeyrətin, ağlın varsa, sən geri çəkilməlisən. Əgər səni oyuna salandan intiqam almalısan. Mən sənin bu dediyində bir məntiq görmürəm, Murad. Deyirsən, Ceyhun mənim dostumdur. Onu müdafiə edirsən. Gözəl. Dost kimi elə kişi dostu müdafiə eləyər. Ama mənim dostum səhv yoldadırsa, mən onu doğruya dəvət eləməməliyəm. Müzakirə edib nə qədər gəldiniz? Sizi bu oyuna saran kimdir? Bu Ceyhun'u bu oyuna saran kimdir? Valla Ceyhun'u oyuna salan, Ceyhun'u oyuna salan mənim bildiyimə görə deyirəm. Mən öz bildiyimi deyirəm ha. Mən yani neyi mən görürəm, bilirəm nədirsə, budur. Ola bilər ki, mən yanılıram. Ola bilər. Ona mən cavab verəmirəm. Amma mənim bildiyim, Ceyhun qatılıb bu söhbətə sırf cəsarətsiz olma, cəsarətsiz, siz cəsarətsiz deyil. Mənim xətrimə dəydi o söz ki, o mənimdakılar cəsarətlidirlər, siz cəsarətli deyilsiniz. Bəs sən məni tanıyırsan axı, Abid. Abid, mən sən, Abid, mən sən, sən bilirsən axı, mən necə getmişəm. Niyə bəs, nəyə görə mənim xətrimə dəyirsən? Qulaq ol, sən deyirsən, sən mənim başa düşmədin. Adam adamın anasını batsın söyür, varın yoxun söyür. O çıxadı bir dənə ya bıçaq vırır, ya bir şillə vırır, o da cavabın qədər çıxı gedir. Ki, Abid, sizə bir iliş verdirib siz. Hələ başa düşmürsən, sən, ay Murad. Bir iliş verdirmiş sizi Abid Qafarov. Zakazdır da zakaz. Deyirəm, zakazdır da onda zakazdır, zakaz. Kimin zakazını? Kimə sərf eləyir ki bu tərtər hadisələrini araşdırır da? Abid Qafarov tərtər hadisələrini araşdırırdı. Başqa işlərə qarışmırdı o. Mən işitməmişəm ki, bir dəfə olub ki, bizim bir qazi Əsəd var. Bir dəfə icra hakimiyyətində İcra başçısı, yani Xəzər rayonu icra başçısı hörmətsizlik eləmişdi qazilərə qarşı. Getmişdi, biz oraya bir 5-6 dəfə getmişdi etirazımızı bildirməyə. Onda Abid gəlmişdi. Abid gəlib çəkiliş eləmişdi. Çəkiliş eləmişdi. Çıxandan sonra Ceyhunla biraz tutuşdular. Yadıma gəlir. Ceyhunla tutuşdu Abid. Hə, ona görə biz bilmirəm, bəlkə onların arasında cavandılar. Məndən görə neçə yaş cavandılar. 41 yaşı var.
abinin 41 yaşı var. İndi insandı. Kabul eləmək istəmir. Qurban mənim deyir ki, mən getmişəm yana deyirəm aqsaqqalım kimdir? İndi siz aqsaqqal adamsınız. Mənə deyirsiniz ki, Murad, sən səhv eləyirsən. Başa sal Ceyhuna. Mən nədir? Mən Ceyhunu başa salmalıyam. Əlbəttə. Mən Ceyhunu qardaş deyirəmsə. Mən gəlməliyəm Ceyhunu çəkməliyəm qırağa. Deməliyəm Ceyhun, bir çıxış yolu tapmaq lazımdır. 4 dənə sağı var. Səhv eləyib, eybi yox. İndi keç günahından. Yaxşı, mənə görə bağışda eybi yox. Mən ona görə üzr istəyim. Mənə xətrimi istəyirsəmsə. Mən onun fikrini deyə bilmərəm axı. O insandır. Hər insan öz fikri var. Başa düşürsünüz. Mən gənə də deyirəm. Mənim fikrim olsaydı, abid yox, lüboy bir başqa adam olsaydı, son söz mənə söz verilsə, mən həyatı boyu qoymaram ki, mənim dalında tuslaq olsun. Mən belə insanam. Başa düşmədim. Vay Murad, qadın alın, bax. İnsan danışırsan, xalq səni tanıyır ki, sən belə insansan. Sən özün belə insan ola ola. Kişiyə yaraşmayan bir hərəkət edən, bir 4 uşağı başsız qoyan, bir adamı böhtan atıb sözə görə azadlığını əlindən alan bir adamı necə dost deyirsən? Qurban bəy, mənim dostum yoxdur. Mən dost yoxdur. Mən müharibədən sonra mənim nə dostum var, nə qohumum var. Mən sadəcə qaziləri özümə qardaş saymışam, özümə öz ailəmin içinə salmışam. İndi gündə bir dənə qazi çıxsa ortaya, görün mən nə qədər nifrət eləyirəm özümə. Mən nifrət eləyirəm formanı giyinməyə. Təsəvvür eləyirəm, nələr görürəm mən, nələr. Açam Bakıda. Bakıda bir kəlmə idi. Sən öl, sən öldü. Sən ölür gələ adamın dilini kəsirdilər. Mən Vasboyda böyülmüşəm. Murad, zəhmət olmasa buradan canlı efirdəsən. Dost dediyin adama tövsiyən nədir? Xarş edirəm buradan. Əvvəla sən bir kişi kimi, Murad Əfəndiyev kimi, Ceyhun Əfəndiyevin bu hərəkətini, Ceyhun Ağayevin bu hərəkətini necə adlandırırsan? Bu yaxşı hərəkət deyə pis hərəkətdir və buradan dostum Ceyhuna bir çağırış elə xarş edirəm, öz tövsiyəyi ver. Eləyər, əməl eləməzsən də bir dost kimi bilərsən ki, dost dediyin adam. Yox, Qurban bəy. Yəni, suvar saymır. Gənə də deyirəm, biz dostuyuk. Mən özümə, əgər hindi yox, mən elə bir vəziyyətdəyəm ki, mən nə qazi tanıyıram, nə başqasını tanıyıram, obusunu tanıyıram. Mən heç kəs tanımıram, heç kəsi. Allahımıza and olsun, elə bir vəziyyətdəyəm ki, mən o adam var, kim ki mənə təhqir edib, mən ailəmin şəkilini qoyub. Mən o adamı tapmayınca, mən bu həyatda sakit yaşaya bilmərəm. Mən onu tapacam, mümkündür. Mümkündür ki, tapılmasın. Kimdir o adam? Kim ki, like atır, like. Bir dəqiqə, o adam kim? Like atırlar, Qurban bəy. Like atmaq nə deməkdir? Like atmaq o deməkdir ki, bəyəndim. Sən düz deyirsən. Sən mənə söyməyimə like atırsan, mənim qohumlarım var ha içində. Mən bilirəm ki, orada mənim qohumlarım da var. Başqa-başqa adamlar da var. Amma mənə tanıyanlar bilirlər ki, mən nəyə görsən eləyən oğlandayam. Mən nə edirəmsə düz edirəm. Murad, mənə göndərdiyin o səni həyat yoldaşını... Abidin məhkəməsində yeganə oğlanam ki, bir-bir hamısının yanı yaxınlaşdım. Mənə bir dənə qulağa zəhmət olmasa. O səni təhqiq eləyiblər, səni həyat yoldaşını. O adamın mənə profilindən göndərmişsin, şəkilini göndəribsən deyəsən mən də WhatsApp-da. Bunları mən efirə verim, verməyim sizin şəkillərlə bir yerdə ki, xalq görsün ki, sənə qarşı hansı bir namusluq eləyiblər. Qurban bəy, ehtiyac yoxdur, yaxşı qardaşlar var. Haradasında bir saatə, saat yarıma oğlanı özünü gətirməlidirlər yanıma. Bu, Azərbaycanda yaşayır bəy, hə? Hə, Sumqayıtda yaşayır, gətirirlər. Sumqayıtda yaşayır, Sumqayıtdadır. İndi özünü götürüb bir saatə gətirməlidirlər yanıma. Gətirəndən sonra bir daha çəkiliş eləməlidir. O çəkiliş eləyib, yaxşı sözlər verir. Onda ən azı belə də profil budur. Mən şəkili çıxartdım. Yoldaşı onun şəkilini, öz şəkili o.
Deməli, əzizən vətənlər, mən buradan müraciət edirəm dövlət Azərbaycan Respublikasının Milli Təhlükəsizlik Dövlət Təhlükəsizlik Xidmətinə. Deməli, Nurana Cəfarova adlı bu adda bir profildə bizim döyüşçü qardaşımızı özünü bir də yandırmaz. Kişidir, kişini söylərlər, biz də söylərlər. Amma həyat yoldaşının şəkilini qoyub, özü adam o şəkili qoyub öz profilinə, ha, mən onu sizə göstərmirəm. Muradın həyat yoldaşının şəkilini qoyub öz profilinə, üstünə də biyədə bir ifadə yazıb yayırlar. Mən burada müraciət edirəm Əli Nağıyevə. Dərhal bu adam tapılmalıdır. Dərhal tapılmalıdır. Qanun nə tələb edir, cəzası verilməlidir və elə cəza verilməlidir ki, hamıya dərs olsun. Heç kəs, heç kəsin ailəsinin adını çəkib, ailəsini dilinə gətirib söhürsəyə bilməz. Bu, bizim millətin mentalitetinə, əxlaqına, kişiliyə, hər şey ziddi olan namus hərəkətdir. Bu, Nurana Cəfarova qadın adı ilə yazan kişidir. Çox şüman kişidir. Yox, onun... polislə mən danışmışam. Qurban bəy, mən polislə danışmışam, polislə xahiş eləmişəm ki, yəni əgər polis tapsa, polis tapsa mənliyi döy, polis tapsa mənliyi döy, amma polisə qabaq mən tapsam onu, mən özüm onun cəzasını verəcəm, sonra da özüm cəzasını çəkməyə hazıram. Yəni, polislə demişəm mən, polis işçisinə, təhqiqatçıya mən demişəm ki, qardaş, tapırsan tap, tapmırsan, məndən qabaq tapdunsa, məndən sonra iş istəmə. Ona görə ki, Qurban bəy, hər adamın üstünə söz atmaq, söz söz var idi, söz dedi, quş da ağzından uçdu. Bir dəfə ağzından uçurda bilərsən də quşu, iki dəfə uçurda bilərsən quşu. Sən pastayın ağzından quşu uçurdursan, sən nə oldu, elə üzr istə, elə quşu uçurdun, üzr istədün, onunla da dəyirdi sən üçün. Tamamilə doğru deyək. Başa çürsünüz də mən nə edim əsəm. Yox, bu adamın elədiyi hərəkət, üzrlü hərəkət. Yox, şəxsən, mən sizə deyirəm, açıq, burada canlı yayımda deyirəm ki, şəxsən mən, Əfəndiyev Murad Nəsrəddin oğlu, şəxsən mən it kimi peşmanam ki, özüm, vayinkamat mənə qapımı, pəncərəmi döymədi ki, gəl. İki dənə az yaşlı uşağımı qoyub, ailəmi qoyub, atam yoxdur, anam yoxdur, qohumlarım yoxdur, heç bir qohumum yoxdur, tək. Obyektimi də qoyub müharibəyə getmişəmsə, qanımı da tökülüb mənim su qoşanda, səxavət baxışıb mənim medalımı da verməyib, haram xoş olsun. Ehtiyac da yoxdur, mən medalı görə gedməmişdim. Mən getmişdim ki, gedim döyüşüm, qayıdım gəlim, uşaqlarım rahat yaşasın. Mənim indi kim ki mənə söhür, mənim ailəmi söhürsən, Azərbaycanlı söhür, erməni söhürməz ki, 100% mən bilirəm ki, onu yazan Azərbaycanlıdır. Erməni söhürçü yazmaz. O Azərbaycanlı ki yazırsa, mən bu Azərbaycanlıya görə müharibəyə gedərəm. Qurban bəy. Biz müharibəyə vətənimizdə görə gedirik. Ayrı-ayrı tərbiyəsi gedərlərə görə yox ki. Başa düşürəm. Amma gələndən sonra sənə, Qurban bəy, gələndən sonra ki sənə hörmət eləmirlər. İt yerinə qoymurlar. Sosial Müdafiə Nazirliyinə gəlsən, Sahil Babayevlə görüşə bilmirsən. Niyə? Sahil Babayev. Kimdir ki Sahil Babayev, onu görə bilmirsən sən? Niyə heç yerinə qoymurlar deyirsən, ay Murad? Bu kadrları görürsən, Ceyhun Ağayevi ağıllı başı maliyyələşdirirlər, ona şərait yaradırlar, adam böyük zallar verirlər, adam medal paylayır. Yox, Qurban bəy. Restoranın kafesi yaşıq. Qurban bəy, Qurban bəy, mən yalan danışan adam dayam. İndi bilmirəm, azdan çoxdan məlumat məndən bilmirəm, toplayarız, toplamazsınız. Amma inanın mənə ki, biz o hansı ki tədbirlər keçirdik ya. İnanırsınız ki, heç kəs maliyyəşdirmirdi. Özümüz öz pensiyamızdan 50 manat atışırdı. Biz qaziləri 173 nəfər qrupumuzda qazi var. Biz hər pensiyamızda pul atışırıq.
Hansalı Gazi'ye gelir kömeyliği. Hiç kes bilmir. Bizim grubumuz, Gazilerin içinde en elitli gruptu. Hiç kesin ne obyekti var, ne torpağı var, ne ev piştirir, ne torpağı zepteliği. Ona göre de çok gaziler bizi hoşlar gelmiyor. Ona göre de Ceyhun'u. Bak siz görürsünüz, bakırsınız ki o boyda tedbir. Ay Murat, başına dönüm senin. Bunu hele elitli grupu belədi, işverəndi, başa düşmədi. Bu ne elitası budur? Gelib adamın hapsirətirsin, böhtən alsın. Abid Qafarov sənin əsker və zabit qardaşlarının ölümünü, işkəncəsini araşdırır. Sən necə zabitsən, sən necə qazisən ki, sənin qazi qardaşının haqqını müdafiə edən, onu araşdıran adamı tuturursan. Başa düşmədim. Ceyhun nətə qazi ola bilər? Sən bəyətən bunu tərifləyirsən, mən dost kimi sənə dəyərləndirirəm. Düz eləyirsən. Amma sənin dostun yanlış orada da kişi. Sənin dostun başqa adamların əlində alət, dalət. Sən bunu özün etiraf edirsən ki, Ceyhun düşübdü oyuna. Başa düşür bunu Ceyhun? Başa düşmədim mən. Əgər Ceyhun bu oyuna düşdüyü başa düşürsə, kim tərəfindənsə aldadıldığını dərk eləyibsə, nə yaxşı ərzasını geri götürmür? Anlamadım. Deməli, yalandır. Adam özü oyuncudur. Adam özü şuurlu şəkildə tapşırıq icra eləyir. Gəlin bir-birimizə belə hörmət edək. Sən də burada uşaq deyirsən, 48 yaşın var. Sən dostluq elədiyin adamı ya tanıyasan, biləsən. Deyirsən, texnik xəta oldu. Murad bəy attı. Dostlar, kadrlara diqqətən fikir verin. Kadrlara baxın, kimlərlə bir yerdədir Ceyhun? Baxın, mən çox xahiş edirəm. Hörmətli Murad bəy, sən də bu şeyə diqqətlə bu kadrlara gör, sən dost dediğin adam kimlərlə bir yerdə rəqs edir. Baxın, əziz vətənlər, bunlar təsadüfi deyillər. Bunları biz bir-bir bu kadrları araşdıracaq. Burada sifətin gördüyünüz bütün adamlar, əziz vətənlər, Azərbaycan xalqına bir tanıdacaq. Millət bilməlidir ki, bu Ceyhun kimdir? Bunu kim belə maliyyələşdirir? Kim durub bunun arxasında bunun obrazını yaratmağa çalışırdılar? Çünki bu medal verir, nəm qarşılar. Sən kimsə medal verirsən? Sən kimsən fəxri fərman verirsən? Öz adını qoyub qazi filan kəs kağız zamanda paylayır. Xahiş edirəm, diqqətlə qulaq asın. Kimdir bunlar, bu rəqs edənlər? Hə? Ay Murad, ay başına dönüm. Sən kişisən mi? Sən Bakılısan sən. Sən bunlarla bir yerdəsən sən bu adamlarla. Baxın dostlar, fikir verin. Bu 50 marta görülən işdir bunlar. O necə qazidir ki, 127 qazi baxın ha. 50-50 pul qoyurlar. Qazilər özlərini öldürürlər, özlərini yandırırlar. Ceyhun Ağayev, buyurun, qalıb oyların keftədir. Fırsatlasın sal oynasındadır. Buyurun. Biz bu adamların hamısının haqqında informasiya əldə eləmişi topluyuruq. Hamısını təqdim edəcəyiz ki, kim kimdir. Deyəsən, Şamçeyin Murat bəyin telefonunda, internetində problem yarandı. Mən buradan bir daha müraciət edirəm Daxışlar Nazirinə, müraciət edirəm Dövlət Təhlükəsizlik Xidmətinə. Bu profilin sahibi kimsə, Nurana Cafarova, bu adam mütləq tapılmalıdır. Adam götürübdü, deməli, adamın həyat yoldaşının şəkilini qoyub öz profilinə. Anında da bir yədə bir ifadə yazıb. Sonra Muradın özünün şəklinin baş anına biyədə təqramız sözlər yazıb paylaşır, deyəmədən. Bilirsiniz, mübarizə aparmaq kişidir. Siyasi mübarizənin öz qaydaları var. Fərdlər arası mübarizənin öz qaydaları var. Heç vaxt bizim millətdə dostlar ailə məsələsində keçmək olmayıb və bu qəti qadağandı. Amma son vaxtlar özünüz görürsünüz ki, nələr baş verir. Və Azərbaycana bu söyüş siyasətini gətirən Azərbaycan hakimiyyətində də, müxalifətində də adamlar var.
herhalde Dövlət Təhlükəsizlik Xidməti bu çok korku bir tendensiyadır. Mən sizə deyirəm. Adamlar hamısı əsəbi vəziyyətdədirlər. Bu Nurana Cafarova bu oğlan kimdirsə, cavan oğlandır. Məndə artık onun şəkilləri də var. Hətta Azərbaycan müxalifətində kimlərlə bir yerdə şəkili var, onu da bilirəm. Şəkillər məndə var, mən sadəcə efirə vermək istəmirəm ki, düzgün başa düşülməyə bilərik yəsə vətənlər. Kimləri təbliğ eləyir? Gidib siz onun səhifəsindən görə bilərsiniz. Təbliğ elədiyi adamlar və partiya, onun sədri, onun tərəfdarları. Biri də bu adama bir kəmə irəf bildirməyəcək ki, profilinə şəkil yığışdır. Başqasının qadınına, qızına sataşma, ailəsi sataşma və o qazinin anına yazacağını ifadə yaxşı deyə çıx və sən bizdən deyilsən demirlər. Əksinə, qoltuğuna verib yazı uşağı da sabah keçdə Muradın əlinə, adam əsəbini saxlamayıb vurub öldürsə, kim cavab verəcək? Bu cavanlarımızı hara təliyilə bilir bu fəlakətə? Və əslən vətənlər, özünüz gördünüz ki, ən azı Ceyhunun dostlarından biri olan, Ceyhunun yanında o məhkəmə gedən, o məhkəmədə qrup çəkilində iştirak edən adamlardan biri Murad Əfəndiyev pislədi Abid Qafarovun həbsini. Dost dediyi Ceyhunu da gördünüz ya, deyir ki, mən qazı saymıram, dost yoxdur və s. Yəni, açıq demək deyir ki, mən bu yolda deyiləm. Qınayır Abid Qafarovun həbsini. Mənim şəxs söhbətlərində daha kobud ifadələrindən ifadə edir öz fikrini ki, kişi tuturmaz, kişinin dustaq olmaz və s. Bu baxımdan hər halda, Vahidə xanım, buyurun, siz də bir ana kimi, bu proseslərin içərisində olan bir adam kimi fikrinizi bildirin Muradın bu mövqeyinə. Bəli, Qurban bəy, qazimiz də bir fikirdə söylədi ki, hamının səhvi var, amma mən o fikir əleyhinə düzdür, səhvi var. Səhvi ola bilər, hər kəsin səhvi ola bilər. Səhvi bircə ölülər eləmir. Bizim hər birimizin səhvi ola bilər. Amma səhvi bilib, anlayıb, başa düşəndən sonra o atdığı səhvi geri atmalıdır. Axı, bunların heç biri, nətər, bu elə bir səhvdir ki, anlayırsan ki, dörd körpə uşağı biz heç nədən yetim qoymuşuq. Siz gördünüz mü? Qazimiz dedi ki, yəni orada bizi gedirik müdafiə nazirinə baxan yoxdur, falan yerə gedirik, bizi eşitmirlər. Özü də öz fikrin deyir ki, yəni bizi heç bir eşidən yoxdur. Amma Abid bəy orada deyir ki, yəni siz bunların xətrinə dəyən nədir? Siz cəsarətli sayılmaz. Biz cəsarətlə yəni getmişik, döyüşmüşük. Əlbəttə ki, döyüşüb, o odun yalanıca gedən oğlanlar. Amma bunlar başa düşmür ki, Abid deyir ki, biriniz ağzınızı tikirsiniz, biriniz özünüzü yandırırsınız, biriniz özünüzü intihar edirsiniz. Bu adam Abid bəy açıq, aşkar deyir və sonra da deyir ki, siz o cəsarət döyüb ki, Erməni üstə getmişsiniz. Amma bugün özünüzü bugünə qoyursunuz. Bu açıq aşka kime eyham vurduğu, kim haqqında sözün dediyin, Abid bəy deyir axı, bunların xətrinə dəyəsi bir şey yoxdur orada. Yaxşı, dəydi xətir bizə, hamınız əsəbisiz. O həqiqətən də odun yalamın için mən orada yaşamış, o həmin o sizə deyim, tökülən sinariyyatların içində olmuş bir insan kimi, mən 100.000 dəfələrlə orada 30 ildə yaşayıram. Hər dəfə odun yalamın içində olan bir insanam. Bir anayam, mən başa düşürəm onları, hansı vəziyyətlərdən çıxdıqlarını bilirəm. Mən çünki onu çox yaşamışam, yenə deyirəm. Amma bugün, indi apellyasiya məhkəməsi gəlir. Heç olmasa, bunlar əgər oyuna düşdüklərini dərk edirlərsə, səhvlərin başa düşüblərsə, şəxsən mənim bir ana kimi, valla mən həmişə demişəm, mən nə qədər qınayası olsalar da, bir ananın 5 övladı olur, hərəsi bir cür xasiyyəti olur. Mən yenə də onları çalışaram, barışdırım, bizim yanımızda haqqın yanında olsunlar. Mən heç kəsi demirəm, gəlsin mənim yanımda olsun. Elə deyil. Amma yenə də o səhvin anlayıb geri addım atmırsa, bu o demək deyil, hər kəsin səhvi ola bilər. Bu səhvi demək bilərəkdən atılıb, qəsdən atılıbdır. 4 dənə körpə uşağı, heç bir əsaslar olmadan, alim kimi bir insanı, mən alim deyərəm Abid Qafarova. Və yaxud da ki, təhdəki o zulüm çəkmiş qardaşlarının haqqını araşdıran Abidin, və yaxud da ki, məni kimi mənə ana deyirlərsə, mənim haqqımı tandan Abid Qafarova qarşı bu hərəkət eləmək, mənə qarşı olmuş hərəkətdir. Orada minlərlə qazi saydıqları qazi qardaşlarının haqqına girmək deməkdir. Heç olmasa bütün səhvlərin başa düşüb geri addım atmalıdırlar. Və yaxud da ki, Qurban bəy, o qazi dostum düzdür, deyir dostum yoxdur, yoldaşıq, amma bir yenə qazi olsa da, onun bir oyuna düşdüyün deyir, özü diliyən deyir, etiraf eləyir. Amma
Mən də buradan öz müraciətimi edib, öz fikrimi bildirirəm ki, baxın görün hansı oyundasınız. Əgər oyunda olduğunuzu başa düşürsünüzsə, sizin də insan kimi borcunuzu geri almadasınız. Atmırsınız, bu səhv deyil. Qurban bəy, bu səhv deyil. Hər nə deyəsə olsa, ona layiqdir. Bəli? Təbii, təbii, təbii. Şəxsən mən hesab edəmirəm ki, bu Ceyhuncu oyunu üçün nağıl damızı boş şeylərdir. Ceyhun Ağayev tapşırıq izlə edir. Bunu başa düşən qazilər artıq var. Onun yanından gediblər. Özünə hörmət edən kişi bundan sonra bu Ceyhun adlı adamın yanında durmaz. Oturmaz oyla. Ondan əlbəyib görüşməz. Hamı bəlli oldu bu Ceyhun kimdir. Amma düzdür, indi bunların arxasında duran bu prosesin, deyə bu Yusif Şirlinin, onun dədəsinin arxasında duran adam budur. Bu Mehdi Mehdiyevdir. Bu yaramaz, alçaq, şərəfsiz adamdır. Bunun babası Mehdi Mehdiyev, əslən vətənlər, o gün demişəm, 27 aprel 1920-ci ildə 11-ci qırmızı ordunun tərkibində gəlib Azərbaycana Məhəmməd Əmin Rəsulzadə və dostlarının elan etdiyi 23 ay yaşayan bizim müstəqil cümhuriyyətimizi devirib. Bunun babası. İndi özü də Urusun itdiyini edirlər bunlar. Onlarda insanlıq yoxdur ki. Sən bu adamın haqqında mənə o qədər məlumat gəlibdir. O adam psixik xəstədir sən demə. Bu adam psixik xəstədir. Bunun ailəsi də bundan əziyyət çəkir. Həyat yoldaşı, balaları, qohum qardaşı bundan əziyyət çəkir. Laf ki, deyək ki, Ceyhun küyə düşüb oyuna da. Siz deyən kimi, adam oyuna düşdüyünü başa düşən kimi neyin eməlidir? Oyundan çəkilməlidir və oyunu salan adamdan intiqam almalıdır. Ceyhunu oyuna kim salıbdır? Özü, kim, mən inanmıram şəxsən. Murad bəy deyir, mən hörmətlə yanaşıram Muradın mövqeyinə, o Muradın fikridir. Amma bir elementar məntiq var, normal adam ağlı var. Adam biləndə ki, oyuna düşüb, neyin eməlidir? Onu oyuna salan adama neyin eməlidir? Va, bütün bunların hamısını oyunu quran bu efidi gördünüz, bu Mehdi Mehdiyevdir. Və bir dənə də var, Cəlil Xəlilov. Bir dənə yaddan çıxmasın o. Biz elə bilərsiniz ki, biz bir tərəfli qaydada bu işlə aparırıq. Dostlar, bu adam, baxın. Bu şəkil qoyduğunuz, Qurban bəy, şəkil qoyduğunuz Mehdi Mehdiyevdir. Va, bu da, bəli, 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 o Mehdi Mehdiyevdir. Tanıdın onu? Tanıdın Mehdi Mehdiyevi? Yox, tanımıram mən, onu adını işitmişəm. Bəli, bu Mehdi Mehdiyevdir. Yox, tanımırdım, adını işitmişdim. Birinci dəfə görürəm. Can bax, qadan alam, diqqətlə qulağa dinlə. Bu adam Xəlilovdur, Cəlil Xəlilov. Bütün bu oyunları təşkil edən bu iki adamdır. Cəlil Xəlilovla Mehdi Mehdiyev. Bunların da arxasında duran Fuad Ələsgərovdur. İndi soruşuram, sən bir kişisən, sən dost edicin adam. Deyirsən ki, oyuna düşüb. Adam oyuna düşdüyün bir yəndə neyinə məldi, Murad? Xarş edirəm, de, sənin mövqeyi xalq bilsin. Çünki burada... Mən görürəm, söhbət pəncərəsində bizim sənə hörmətli münasibətimizi bəzi adamlar düzgün başa düşmür. Əsən vətənlər, Murad mənim üçün, mənim torpağımı, mənim ailəmin namusumu qoruyan minlərlə Azərbaycan qazisindən, şəhidindən biridir. Nedir ki, mənim qardaşım oğlu, Lələtəpədə partədiki olub, onun atası, hələ birinci Qarabağ müharibəsindən 24 il yataq xəstəsi olub. Necə ki, mənim bazı uşaqlarım, qardaşım varlıları, nəvələr hamısı qazidir. Murad da mənim üçün qazidir. Mən onun qaziliyinə hörmət edirəm. Amma insan kimi, istəyirəm ona bəzi suallar verəm. Adam özü bir fikrin desə, siz biləsiniz. Sonra hamı öz fikrini yazar. Murad, qadar alım, sən özü qoy Ceyhunun yerinə. Bir kişi biləndə ki, onu oyuna sarapla, oyuna düşüb. O neyinə məlidir? Buyur. Çəkilməli dala. Çəkilməli dala. Və sənin dost dediyin adam dala ilə çəkilmir? Əgər oyuna doğrudan da oyuna salınıbsa. Yox, oyuna salınmayıb. Yəni, mən dəqiq biləyəm, oyuna salınmayıb. O Yusif adında oğlan var, ha. O getsə, sabılar şikayətini geri götürsə, Ceyhun dalınca onun şikayətini götürməsi mən adımı dəyişərəm. Yox, bu normal yanaşma deyil, Murad. Hər kəs özünə cavab verir. Yusifə sən cavab verir. Yəni, söhbət belədir. Yox, yox, Yusifə sən cavab verir. O artıq Ceyhunun... Yox, Yusif Şirinli qazi döysə, bu necə qazi şikayət eləyə bilər ki? Sən qazi nəyə deyirsən ki, bu Yusifin dədəsi deyir ki, mənim oğlum döyüşüb. Harada döyüşüb? Məndə olan məlumata görə ona
saxta deməli veteran vəsiqəsini verən o bu Mehdi Mehdi. Döyüşübdür. Yox, başa düşürəm. Döyüşüb. Onu mən çox gözəl başa düşürəm. Abid Qafarov döyüşçülərə axı səslənmədi. Abid Qafarov qazilərə səsləndi. Qazi sözü də qanun verildiklə yoxdur. Sonunda Ceyhun niyə gəyib ərzə verib? Əgər qazi deyilsə Ceyhun, niyə gəyib ərzə verib? Axı, veteranlara da söz deməyib ki şey. No, indi Ceyhun yaralanıb deyə, yəni qazi adı ki, cəmadın içində o qazi adı var. Ceyhun'a da deyiblər 7 nəfər şikayət eləyib, sən də onlarla bir yerə qoşul. Ondan sonra mən görürəm ki, şikayət eləyənlər bir-bir yoxa çıxırlar. Axırda da biri yoxa çıxdı, qaldı Yusif. Mən soruşanda, o yoxa çıxanda soruşanda ki, sən neçənci qrupsan, mənə qeydi ki, mənə qrup yoxam məndə. Dedim, onda sən qazi döysən ki, axı. Və sən qazi necə, sən qaziyə şikayət eləmişsən ki, sən qazini təqqir eləyiblər. Bu qazi gedib şikayət eləməlidir ki, qazini təqqir eləyiblər. Həkim gedib Paşaqlıya şikayət eləyə bilər ki, Paşaqlıları söylədilər. Ay Murad, laf yaxşı da, gəl belə eləyək. Demirsən, sənin dostun Ceyhun qazidir. Ceyhun ərzəsini yerə götürür şikayətin. Qalır bir dənə qazı olmayan adam, məsələn. Onu abid bilər, məhkəmə bilər, o bilər. Amma burada indiki halda Ceyhun Ağayev məncə oyuna zədə düşüb eləmiyor, onu oyuna salmıyor. Adam şuurlu şəkildə plan izir eləyir. Sizi də alladıb dost kimi, siz ona olan inamınızdan suyu istifadə edib, sizi qoşub ora bir yabır edibdir. Mən bunu belə görəm. Valla biz dost deyəndə ki, yəni biz döyüşmüşük, biz qardaş deyirik bir-birimizə. Biz qardaş deyiriksə bir-birimizə, biz ölümə gedməyə hazırıq bir-birimizə. Yəni bir-birimizə görə ölümə gedməyə hazırıq. Amma əgər nakişliyi varsa, əlbəttə ölümə gedmərəm mən. Mən bilirəm ki, bu ölümdə nakişliyi var. Mənim adım var, sanım var, mənim kişiliyim var. Mən durum kişiliyimi qoyum ortalığa ki, nəyə görsə də mən kişiliyimi itirim. Halal olsun, halal olsun. Valide xanım, sözünüz var mı? Bəli, Qurban bəy, deyəcəyim var. Bax, görürsünüzmü, Murad Əfəndiyev danışır, sağ olsun. Mən onu anladım. Amma bir söz deyim, mən bunların tərtər qatillərin üstünə belə getdiyi günü görəsi olsaydım, İnanın ki, o qədər təsirləməzdi. Amma mən o məhkəmədə içəri girən elə insan yoxdur, çünki yerin çoxun bunlar tutmuşdular, heç kəsi boşdamırdılar. Mən məcbur girdim ora, özümü o qədər yalqız hiss elədim orada. Tamamilə elə bil ki, bu bizim bağlarımız döyüldü. İnan Allah, düşmən kimi bağlı. Axı, niyə bir olmalıdır? Mən aşağıda dedim ki, birinci gördüm ki, aşağıdan yuxarı bunlar değişir. O qədər bunlar psixolojilə hazırlanmışdılar ki, dedim ki, niyə dayandırdım onların hamısını? Dedim, dəsmal götürüb, ağlayacağımız bir gündür. Amma siz qabaqlaşmaq niyyətində, siz bilirsiniz nə iş görürsünüz. Əslində, hər hənsiz bir dəsmal götürüb ağlamalısınız, özü də höngür-höngür ağlamalısınız. Bizim yolumuzda, vətənimizin, xalqımızın uğrunda gedib döyüşən oğullar, gün həmin, mən ana olaraq mənim üstümə və yaxud da bizim üstümüzə gəlirlər. Görün, bizi nə vəziyyətə salıblar. O hürmətsizliyi mən heç arada görməmişdim. Amma yenə də deyirəm, Allahıma and olsun ki, mən onları başa düşürəm. Niyə başa düşürəm, Qurban bəy? Bu 5 ildə gəldiyim yolda hansı şeytanlarla, iblislərlə, mələk sifatına girmiş içi şeytan olanlarla qabaqlaşmış. İndi biz niyə heç kəsə inanmırıq? Çünki gəlib hər bir şey indiyənə kimi qarşılaşdığımız, aldadıldığımız, sizin yanınızda qolun boynumuza salan insanların əslində kim olduğunu öyrənəndə adama dəhşətə gəlir. Bugünləri onları, o qazilər mən bağışlayaram hər birini. Niyə ki, niyəsin deyim sizə. Evi yox səhv adım, deyə dedim. Bizi ölürlər səhv eləmir. Onların oyuna düşdüklərin görüb, atdıqları səhvi, 4 körpə balanı, 7 qoyun, əgər görsətdiyiniz kimi gedib arvadlarına rəqs eləmək Azərbaycan qazısına yaraşmaz, bizim oğullara yaraşmaz. Mən bunu bəyənmirəm, mən bunu razılaşa bilmərəm. O vaxt razılaşaram ki, onda deyə bilərlər ki, biz insan deyilik, biz əylənə bilmərik, biz də cavanıq. Onda razılaşaram ki, o 4 balanı gözyaşlı qoymayardılar. Onda razılaşardım ki, alimdən də daha üstün, abid kimi bir insanın elə bir, həqiqətən orada o qədər mənə qeyri-adi bir vəziyyətə düşdüyüm ki, mən onu misal da çəkdim, deyir ki, Firdovsiyə deyir, saqqalın tərpəndi, keçimin saqqalı yadıma düşdü. Mən gəldim, həm vəziyyətə düşdüm ki, ilahi, abid kimi bir insana bizim öz varlarımız dediyimiz hansı yanaşmanı,
Yusif Şirinli elə bir hərəkət elədi abidə qarşı. Qurban bəy, xəyalımdan nə gözümdən getmir ki, ilahi, bu kim ola? Bu bir küçük uşağın oxşuyuna bağışlayayım mən. Bu bir heç nə qanmır, bir cahil. Bəs sən indi bu gün qaza istifadə edib, sənin ölkədə bir... Uşağın bu nəzə olmur ki? Başdan çıxardı burada səni. Bu demək deyil ki, sənin qarşındakı insanı bir alim, abid orada elə bir vəziyyətə salındı ki, biz elə vəziyyətə gördük ki, cahillərin içində bir alim hərə bir tədən 5 adam yığışıb şəfən çalsaq, valla ağırlığını dəlil yəri. Mən baxdım özüm-özümə, inan bir dəhşətə gəldim ki, bu nə deməkdir, bunlar nə iş görürlər? Bunlar nə iş görürlər? İndi də yenə də ki, səhvim başa düşürsə, bax, eşidir Murad, mən o Nuranə Cəfərova dediniz, mən onu qınıyıram, hər nətər olası olsa, Murad kim olur olsun, yenə demirəm kimdir, mən hələ Muradın eşidir. Yəni, bugün Murad çıxsa deməli onun vicdanı var, onun vicdanı sızıldayır. Deməli ki, bu səhvin anlayır. Bu əsr bir Azərbaycan oğludur. Ola bilər, nəysə bir səhvə qazi yoldaşları ilə boşalışıb gedə bilər yoldaşçasına. Amma səhvin anlayıb bugün çıxıb bir səhvdir. Bir oyunca deyirsə, həqiqətən də tədqirə layiqdir. Amma mən o Nuranə Cəfər o ailənin şəklini qoyubsa çıxınıram onu. Yəni Murad nə qədər səhv olur olsun, ailədən, uşaqdan o qisası almaq üçün olmaz. Qətiyyən olmaz. Mən də pis deyirəm onu, Qurban bəy. Özə sizə deyim, qəti pis deyirəm ki, olmaz. Sənin əgər sözün varsa, get bu Muradın özünə denə. Səhv ediksə Muradın özünə de. Ailənin uşağın bura nə dəxli var ki? Yəni mən görməmişəm o şəkil, amma siz söhbət nədən getdiyin bildim. Bəli, biri onu sonuncu deyim ki, Murad özü də eşitsin ki, xəyalına gətsin ki, o məhkəmədə mən hansı bir vəziyyətə düşdüm və yaxud da abid hansı bir vəziyyətə düşdüm. Elə bir tamam yad bürük ölkədə idim. Bunlar bizim o ballarımız deyil ki, döyüşüb bizdən ötürü döyüşübdür. Və yaxud da ki, o 30 il, bunların 2-3 il, 5 gün, 3 gün olub, hərbidə olduğu, müharibədə olduğu vaxt olub, amma buradan onlara mən deyirəm, mən 30 il o, həmin o gördüyünüz odun yalavın içində olmuşam. Mən sizin kimi yüzlərlə hərbiçinin yaralarını sarmışam. Mən sizinlə bərabər Qurban bəy, o əziyyəti çəkmişəm. Vaydana, üzr istəyirəm, sözünüzü kəsirəm. Qurban bəy, bax, inanın mənə ki, bax, bu verilən kadrlar var ha. İnanın ki, hamısını yalandan süsə deyib veriblər bu kadrları. Bu hamısı kadrları bir-bir başa izah edə bilərəm ki, hansı kadr harda, necə olub, necə olmayıb. Bu nə yalandı ki, başa düşmədim. Valla bu düz yazılmır o söz. Başa da işverən də öyə Ceyhun. Ceyhun işverən deyil. Bax, mən dediyimi də süsə də. Buyur. Yox, bax. Yox, onu demirəm. Deyirəm ki, siz burada yazmışsınız ki, Ceyhun Ağayev keftə qazilər zülüm çəkişində. İnanın mənə ki, bax, mən qazilərdən deyim də sizə, Qurban bəy. Bax, mən qaziyam. Mən müharibədən qabaq ayıma 10.000, 15.000, 20.000 də pul qazanmışam. Yəni, olub elə, mən ustayam, taxta ustasıyam, işləmişəm, nazirlərin evində də işləmişəm. Yəni, ustalıq eləmişəm, pul qazanmışam. Qazi hansı ki gündə 20 manata fərlə işləyirdi, indi gedib müharibəyə gəlibsə nazir necə işləsin bu? Bunun savadı yoxdur axı. Bunun gərək təhsili olsun ki bunu qoysunlar nazir. Biz əskərlərə 26 iyun cəmaat burada kef eləyəndə bulvarda Ceyhun öz pulundan benzin tökdük, getdik orada hərbi hissədə əskərlərlə oturduq. Bir dənə şənliyi keçirdik, müğənni də aparmışdıq, mahnı oxudu, çıxdıq, qayıtdıq, gəldik. Mən yaralandığım yerdə də şəkil çəkdirdim. Yəni, bunun nə ziyanı var, nə pis şey deyib ki, bu Ceyhun. Yəni, bu pis, bu nabarot bu, nə qədər şəhid anasını çağırıb, tədbir keçirdib, anaları birləşdirib. Bu tədbirə layiqdir. Sadəcə bu, indi bu oyuna düşübsə, bunu gərək indi lazımdır, bu öldürsün özünü, assın özünü, gəl gülləliyək onda. Gəlin onda Ceyhun'un savalığa çıxar gülləliyək. Mən başa düşmədim. Ay Murad. Adam durub başqasının üzünə şərliyib tutdurur. Başa düşmədim. Sən buna necə haq verirsən? Bu yandan deyirsən ki, mən bunu nakili sayıram. Bunu adırıb pis bir söz deyirsən. Bu yandan deyirsən ki, bu neylə mənim dostumdur. Bu necə ola bilər, anlamadım mən. Və burada mən müraciət edirəm bizim tamaşaçılara. Hal-hazırda 4138 nəfər bizi YouTube-da izləyir, dostlar. Demək, üst-üstə 13-14 min IP-dən izləyən var. Bu da 60-70 min 5-ə vırsan, harada 50-60 min adam biləyir.
Mən tək ailə üzrəndə deyirəm. O da elə IP var ki, oturda bu dəqiqə bizi kafelərdə Rusiyadan olan dostlarımızı salamlayıram həm yerlərimizi. 30-30, 50-50 oturub böyük zallarda baxırlar. 100 min ədə adam baxır. Çox xahiş edirəm. Hamınız söhüş və təhqir olmadan, heç yazın qəlbinə dəymədən, Murad Əfəndiyevin burada sərgilədiyi bu mövqe ki var ha. Buna öz münasibətinizi yazın. Çünki efirdən sonra Murad oturub onu oxuyacaq, baxacaq. Bir Azərbaycan kişisi kimi, o da bir nəticə çatmalıdır ki, mənim bu mövqeyimi Azərbaycan xalqı necə qarşılayır? Mən düz mövqe deyəmmi? Mən dost dediyim adam işverəndirsə, mən onu müdafiə eləməliyəmmi? Mən onu bu yoldan geri qaytara bilmirəmsə, o qatmaq istəmirsə, onu mən dost deməliyəmmi bundan sonra? Mən onunla bir yerdə sürək yeməliyəmmi? Onunla görüşməliyəmmi? Və yaxud da deməliyəmmi ki, o oyuna düşüb? Adam oyuna düşübsə, nə niyə geri qayıtmır? Niyə durmur? Deməli, adam oyuna düşməyib. Adam idarə olunur. Adam iradəsini kirayə verib kimlərəsə. Mehdiyə, Cəlil Xəlilova. Budur, xarş edin, hamı öz fikrini yazsın. Bizim Murad Əfəndiyev də qazı qardaşımız, üçüncü qrup Əli qardaşımız, baxıb xalqın rəyinə özünün bir mövqeyini formalaşdırar, lazım gələr, gələn həftə bir də dəvət eləyər efirə. Biz əsən vətənlər, ictimai şuurun düzgün formalaşması üçün, əxlaqımızın düzgün formalaşması üçün mütləq belə müzakirə keçirməliyik. İmkan müzakirəli olmalıdır. Mən şəxsən Muradın yerinə olsam, bir kəlmə Ceyhunə söz deyirəm ki, Ceyhun, sənin bu davranışın mənə ləkədir. Mən sənə dost deyirəm. Mən səninlə tədbirdə iştirak edirəm. Get, geri götür və üzr istə. Belə bu yaxşı hərəkət deyil. Adamın sən parasını başına qoymuşsan. Ceyhun mənə eşitəcəksə, dostuma davam eləməliyəm. Yox, əyə eşitməcəksə, Murad deməlidir ki, sən alçaq ləyəqətsiz adamsan, sən iş verənsən, bundan sonra mənə salam verim alçaq. Mən olduğum məclisə gəlmə. Kişilik budur. Bakılı əxlaqı, Azərbaycan əxlaqı budur. Yoxsa sən həm iş verən olasan, həm də mənə dost deyəsən, bu ağlabatan bir şey deyil. Qurban bəy, deməli, söz ali təhsilli söz. Ali təhsilli söz sözlərin də, yəni mən rus dilliyəm də, demişəm də neçə dəfə. Gənədə bir dənə mən istəyəm ki, söz mənə bir dənə, bu iki dənə söz mənə lazımdır ki, o sözləri söz mənə üçün izah eləyəsiniz ki, necə deyirlər ki, rəsifrəvaz eləyəsiniz ki, yəni o sözlərin mənaları var da, düzdür. O sözləri bir dənə istəyərdim ki, sözlə bir müzakirə eləyək, bir 5 dəqiqə. Baxaq, mən özüm üçün maraqlı gəlir ki, yəni bu sözlərin axırı nə olur? Deməli, bir söz üzə duran. Bir söz üzə duran. Deməli, üzə duran sözünü mən başa düşürəm ki, yəni insan, əgər nəsə də bir iş görübsə, boynuna almırsa, o adam onun üzünə durursa, stop, sən demirsən, ona deyirlər üzə duran. Yox, mən düz başa düşürəm. Yox. Üzə duran ifadəsini, işverən ifadəsini. Biz burada bir adamı qanunsuz tuturmaq üçün ifadə verənə deyirlər. Yoxsa sən mənim evinə uğurluq eləmişsən, mən gəlir polisə adı vermişəm ki, mən gördüm ki, mənim evindən əlqura uğurluq elədi. Bu işverənlik deyil ki bu. Sən mənim evindən uğurluq eləmişsən da. Bir də var, mən səni tuturmaq üçün eləmədiyim bir hərəkəti duram üzvə şəratam və yaxud da elədiyim bir hərəkəti ağır cəza verdirmək üçün başlayam özümü qoyam həyatsızlığa ki, yox, bu tutulmalıdır, bir iş verilməlidir buna. Qardaşım, mütü sözünə görə yox, adamın anasının batısını söylər üzünə. Kişi yeb ərzə vermir, kişi yeb demir, bu tutun qoyun, mənim anamı söyüdü. Adam ya bir şillə vurur. Çadır vurmalıdır. Ceyhun hərəkəti bu iki hərəkətidir bu. Kırışmadı. Olmaz ki belə. Ceyhun demək kəsə. Ceyhunun gənə də deyirəm, Qurban bəy, mən bilmirəm, o insandır. İnsan necə deyilər, çiğ süd əmir. Mən ona görə. Ona görə mən cavab deyib daşıya bilmərəm ki, işte o zakaz eləyib, yoxsa zakaz eləməyib. Amma mənim bildiyim, mənim tanıdığım Ceyhun kimi, mənim bildiyimə görə Ceyhun sırf
qazilərə cəsarətsiz sözünə görə qarışıb bu söhbətə. Mən bu söhbət üçün Həciv Əliyeva zəng elədim, Həciv Əliyevdən soruşdum. Həciv Əliyev dedi ki, mən bunu özümə deyib təqiq qəbul eləmirəm. Ondan sonra mən fikirə gəldim ki, insandır. Ola bilər ki, kimsə də qəbul eləsin özünə təqiq, kimsə də qəbul eləməsin. Mən öz fikrimi abidə dedim. Abidə dedim, abid gəldi burada məndən üzr istədi. Bir dənə namaz qılan oğlan var idi. Ona da başa saldı ki, mühiti sözü. O qeyd etdi ki, mən sevinərəm ki, mühiti olum. Mühiti olmağına mühitiyik biz. Əgər mən formanı giyindimsə, mən yuxarı komandanlığa mühitiyəm. Mən tapşırığı yerinə yetirəm. Düzdür. Qanundan kənar çıxsa, onu mən eləmərəm. Amma qanun çərçivəsində, hər bir qanun çərçivəsində hər bir əmri yerinə yetirməyə mən hazıram. Tam doğru, tam doğru, bəli. Hər bir adam öz komandirinə, öz atasına, öz anasına mühit olmalıdır. Burada təqramiz ifadədir, bu söhüşdür ki, sən niyə atanana mühitli eləyirsən? Sən komandirinə mühitli eləyirsən? Burada artıq hamıya bəllidir ki, Murad, qadan alın. İlham Aslanoğlunu da, Abid Qafarovu da tərtər işini araşdırdıqlarına görə həbs elətdiriblər. Bunu həbs elətdirən Xanlar Vəliyevdir. Aydındır mı? Xanlar Vəliyevdir bunun arxasında. Tapşırıq da gəlib oradan. Sənin dost dediğin adamı tapşırıq icra eləyir, konkret. Əgər adam ərzəsini geri götürmürsə, bu gün də səhv etdiyini anlamırsa, o deməkdir ki, şuuru şəkildə bunu eləyir də. Adam ilişib eləməyibdir. Adam zibilə düşüb eləməyibdir. Oldu. Canım belə eləyə. Valide xanım desə demək istəyir. Murad bəy, başqa deyəcəyin var mı? Buradan sən imkanın var. İndi müraciət elə bilərsən Dövlət Təhlükəsizlik Xidmətinə. Valla mən, mən gənə də Qurban bəy, mən gənə də istəmirəm. Mən istəyirəm ki, hər şey necə deyilə, minimum buçom ulaşıcı olunsun. Uca işdir, işdir, işdən keçibsə. Orada gənə də Yusifdir, Ceyhundur, ikisi qalıb. Ceyhunla da danışdım. Mən Yusif tanımıram, ümumiyyətlə tanımıram mən onu. Vabşi tanımıram. Bir dənə bilirəm Yusifdir, bir də görmüşəm o məhkəmədə. Bilmirəm kimdir, nəçidir. Amma ki, onun qazilərə qarşı şikayət eləməyinin ixtiyarı yoxdur. Bir dənə qalır Ceyhun, Ceyhunla da inşallah danışaram. Allahın köməkliyi ilə hər şey yoluna qoyularım. İnşallah, inşallah. Bir şey soruşum səninlə Murad sonda. Tamaşaçılar soruşur. Deyirlər ki, sual belədir ki, əgər doğrudan da o mühiti sözü qazilərini təhqir belə eləyibdirsə, nə yaxşı Murad özü ərzə verməyib, qol çəkməyib ərzəyə? Onu da izah edeyim də. Mən heç vaxt ərzəyə qol çəkməmişəm, 48 yaşım var. Ona görə də mən qol çəkmə, ona görə də qol çəkmədim. Şəhər dostlar, öpürəm sənə bağırma basıram. Mən ümid edirəm ki, sən bir dost kimi Ceyhunu başa salarsan və Ceyhunu, bu Ceyhun özünə lazımdır, ha? Ceyhun özünə, ailəsinə, gələcək uşaqlarına lazımdır. Ceyhunu bu güclü qaradan sən xilas edəsən. Bəli, əsas da odur ki, mənim arzum o idi ki, qazilər heç vaxtı təqqir olunmasın. Amma indi görürəm, qazilər təqqir olunur. Mən özümə qazi sözünü söhüş qəbul edirəm. Göstə, bax, budur, bax, beləmsə oldu, görürsünüz. Bunu da arzulayanlar nail olurlar, öz arzularına nail olurlar. Tam doğru, tam doğru, öpürəm. Barıma basıram, təşəkkürlər, çox sohbar ol. Allah qorusun, özündə müqayət. Onun da dalında deyənən, mən belə başa düşdüyüm o, 600 evrə, 700 evrə bağlı quç ayaqqabı giyinənlərdir. Tam doğru, tam doğru. Halal olsun. Sağ olun, Allah hamıya kömək olsun. Çox sağ olun, sağ var olun. Əsəl vətənlər, dəyər dostlar, mən Murada minnətdarım, təşəkkürüm bildirirəm. 3-4 gündür Murad çox əsəbi vəziyyətdədir, gərgindir. Məndən gecə də gündüzdə zəhləşmişik, danışmışıq. Adam həqiqətən narahatdır. Biraz da müharibədən aldığı xəsarətlərə görə əsəb sistemi normal deyil. Valla, Valide xanım, mənə WhatsApp-da görsətdi yaşadığı yeri. Stolun üstündə bir mişox dərman var idi. Yazığım gəldi adamı. Bu adamların düşdükləri bu vəziyyətdən suyu istifadə edən bu namussuz gədələr var, ha, baba. Bunları bir Azərbaycan xalqı tanıya. Əzizlə vətənlər.
Bu iki adamı və bunların başında duran Fuad Ələsgərovu Azərbaycan xalqı tanımalıdır. Xanlar belə bəllidir artıq. Xanlar bəllidir ki, adam cinayətkardır. Adamın marağı var, pul buraxır. Bu itləri qısqırdır onun bunun üstünə və yazıq bu bizim döyüşçü baralarımızdan da soy istifadə edirlər. Çox təəssüf. Amma hər halda Murad özündə güc tapıb, kişilik tapıb çıxdı efirə. Dost dediği adamın da hərəkətin qanadı. Söz verdi ki, onu da doğru yola dəvət edəcək. Hər halda bundan sonra zihin özünüz gələcəyə fikirləşməlidir. Onsuz da bugünə qədər kifayət qədər bütün o qazı qardaşlarımız, döyüşçü qardaşlarımız mənəvi ziyan çəkiblər, kifayət qədər. Bütövlükdə Azərbaycanda qazi institutunu hörmətdən saldılar. Görün Murad nə dedi? Mənim ürəyim ağırdı. Dedi, mən qazi sözünü söhüş kimi qəbul edirəm artıq. Valdə xanım, yekunlaşdıraq, buyurun, söz sizdə. Bəli, Qurban bəy, mən sizə deyim ki, əvvəl birinci gün Ceyhunla görüşəndə də Ceyhun çox etiqalı, mərfətli, savadlı, sizə deyim ki, hər tərəfli çox bacarıqlı danışıq qabiliyyəti və yaxud da ki, mən o qazilərin ki, o axırıncı gün abidlə məhkəmədə ki, içəri boşlamadan girdimsə, yer yoxdur adaltı, inan içəri girəndə birinci ayağa duran Ceyhun oldu, onların heç biri yox və yandakini o yana itələdi, mənə yer verir, gəl otur valdana, gəl otur. Heç bir özümə də qarşı bir təhqiri, bir dəyişkənliyim belə hiss eləmədim Ceyhunun. Amma Ceyhun özü başa düşməlidir ki, hansı bir vəziyyətə salınır, nədən ötürü. Mənə birdən elə gəlir ki, yəqin bir cinayəti var, ya nə iləsə bu hədələnirmi, deyə bilmərəm. Ancaq məna axtarırdı, hər dəfə deyirdi, buna görə tuturacam, buna görə tuturacam. Deməli, bu şeydən keçirdi. Baxdım, gördüm ki, bu adam ancaq məna axtarır. Mən də onu blokladım, sonra danışmağı. Artıq gördüm ki, bu adam, yəni ki, özü göründüyü adam deyil. Mən tanıdığım insan deyil. Amma mənim də məsləhətim olardı ki, ömürlük, mən həmişə deyirdim ki, Qurban bəy, birdən peşmançılıq çəkirdim. Oğlumun 2 il qəbrin üstə gedəndə ağlayırdım. Özümü elə bil ki, günahkar hiss eləyirdim. Nədə günahkar hiss eləyirdim? Təsəvvür edirsiniz, deyirdim, düz oğul, kişi ölə, olar, kişi kimi ölər. Ölər, kişi kimi ölər. Bir kəlmə, yalan söz bizim, yəni uşaqların arasında olmuyubdu. Tək bir kəlmə olası olsa müzakirə olunardı. Nə tərindir siz o qədər müzakirə edirsiniz, nə gedirsiniz? Ancaq mən bir kəlmə olsun elçin dilinə yalan görmədim. Və elədiyim tərbiyyə sonra o cür olmasa. Amma bu günləri mən bunu Ceyhun Ağayevə də deyirəm. Və yaxud da ki, o yandakı o qazilərimizin hər birinə deyirəm. Bugün mən oğlumla fəxr eləyirəm. Əvvəllər peşman idimsə ki, kişi ölər, kişi kimi ölər. Sözünə, özümə peşmançılıq çəkirdim ki, mənim də oğlum o birlər kimi, hətta orada bir-iki nəfər tanıyıram ki, Elçin belə deyirdi ki, tanımadığımız insanı tanıya, o şəkilin əlindəki gəzdirirdim, zapças satan olubdu, o güya ki, onu erməni deyirlər, əmsi oğlu oturub, onu kim antıq yemək yiyib. Nəysə, deyəcəyim odur ki, o Elçinin ölümündən sonra, ölümünü gülə-gülə qarşılayan, onlar yəni demədiyi üçün öldürülən oğlana istifadə edib sağ qalanlar da olubdu. Sözüm ona yox. Amma bu günləri mən oğluna fəxr eləyirəm. İnsan olsa bir gün öləcək. Buradan bu sözüm Ceyhun Ağayevə də və yaxud da ki, onların hər birinədir ki, insan həqiqətən bir ad qoyur. İstəyir 100 il yaşayana sonra bu həyat həqiqətən də gəldi gedərdi. Nəyə görə bizimkilər deyib bir güzgüdür gəlib baxar gedər. Hər gələn. Həqiqətən bu dünya fanidir, düz deyirlər. Bir ad qalacaq. Ceyhun Ağayev də istəməz ki, övladlarına o siz dediyiniz üzə duran, 4 körpə uşağın atasını günahsız yerə bir sözə görə tutduran kimisə sözü ilə, mən belə bilirəm ki, sonunda onu qəbul eləməyəcək. Mən belə başa düşürəm. Ceyhun ona layiq oğul deyil. Allah lənət eləsin onu o günə salanlara. Allah lənət eləsin bizim qazilərimizi, baralarımızı o günə salıb bizə qarşı çöndərənlərə. Qurban bəy, deyəcəyim söz budur. Mən bilirəm ki, onları səhv yönəldən var. Amma bu gün də səhvin başa düşüb geri dönməsə, heç olmasa son addımda bir anlaşılmazlıq bir sözə görə, özdə orada anlaşılmazlıq yoxdur. Sadəcə bunlar belə qəbul edib, əlində bayraq eləyirlər ki, bu belə deyil. Elə deyil. Onlar öz də bilir ki, Abid Qafarov onlara o sözü deməyib. Onların hamı, hər kəs o sözü qəşək bilir ki, Abid Qafarov deyib, düz deyibdir. Ay, Valdə xanım. Valdə xanım, o sözü Abid Qafarov deyib və əcəb eləyib deyib, düz deyibdir. Düz deyib. O sözə görə adam tutmazlar. Əgər o sözə görə adam tutunmalıdırsa, İlham Əliyevin dərisi soyulmalıdı, tikətə doğru itlərə yedirdilməlidi. Rəhim Qazıyevə sülənir deyə it oxşadıbdı. Mənim haqqımda ARB-də ağzıda atılan sümük haradan gəlib deyə başlıq qoyub mənim haqqımda evəşimi dağıdıblar.
5 sentyabr 2020 yılında. O sözde göre eğer yendiren mütü sözüne göre adamı bildiş vermek lazımsa benim hakkımda yazılan ifade var ha ARB'de. Ağzına atılan sümüğü haradan geldi bilindi. Sonra da böhtan atıldılar. Ramiz Bey'e bana ev verip. Ne bileyim Hasan'a bana ev verip. Namuslar, gayretler var bunların. Bu günleri hakimiyet ellerindedir. Onunla gözden böyle parırlar. Ama bu böyle geçmeyecek. Tam arkayın olun. İlahi adalet təcəlli edecek. İnşallah. Onda bakacaksınız. Bak, bu günleri meydan sürüyen gedeler var ha. Hadi sen bana mütü demişsin. Aman cesaretli olanım. Onda görürsen necə mi yollayacaklar. Onlar gazi olduklarını danacaklar. Darıxmayın öleceksiniz. Böyle gitmeyecek ki. O Mehdi Mehdiye var ha. Gelip sen ayağı yalayacak ki. Kurban olun Valide Hanım. Beni Kurban Mehmet onun elinden al. Darıxmayın öleceksin. O Celik Hallo var ha. Gelip sen ayağın dabanın yalayacak ki. Valide Hanım min benim aparım. Kanmamışım. Gelsinmişim nəslimle. Getirin ki beni bağışlasınlar. Nəslimi kesmesinler. Bu böyle gelmeyecek ki. Hamı cevap verecek. Hamı, ben de daxil olmağına, hamımız əməllərimizle hesablaşmalı olacağıq. Bunun başka bir yolu yoktur. Yoksa bu millet təmizlənmədiksə, kurtuluşumuz olmayacaqdır. Abid Qafırov tutturanlar, İlham Aslanov tutturanlar, hökm çıxan hakimler. Siz yerin deşiğinde de olsa siz cəzalandırılacaqsınız. Böyle gelmeyecekdir ki. Mütləq cəzalandırılacaqdır. İlham Aslanoğlu'nun hakimi kimiydi? Hakimi? Neydi onun adı? Günleri unuttum yine adını onu. İndi unuttum fikrin başka söz demek istedim. De, onu yaddaşıma salabilmeyeceğim. Biraz hesaplaşanda. Qurban Bey terterde bu kadar faciye tökülüb. Bu kadar kanlar tökülüb. Hefteyle çayda o içtiniz mi? O terterde Ernur Ferderyen deyilsen az dedi ki bir hafta terterin çayı kan axdı. Su kan getdi. Bəs bunu, əgər buna bir sözə görə adam tuturlarsa, mən həmin qazilərə səslənirəm. Bəs bizim balalarımızı 2-3 günlə döyüb öldürüblər, günahsız yerə. Şəhid ediblər. Siz kimlərin yanındasınız? Ay bacı, nə qazı, nə zada bu? Peysər qazidir bu. Bunda kişilik var. Nə dağ? Qazi zadı nə dağı? Bu Ülfət Həsənov var ha. Bunun haqqında mənə elə şeylə deyiblər ki, bu biabırçılıqdır bu. Bu Ceyhun Ağayev var ha. Bu adam kişi kimi iradəsi özünə deyil ki. Adamın ləyəqəti olan adam belə hərəkət edir ya. Başqa kişinin əlində alətə çevirirlər. Bunlar nə vəzdən sənin oğlu öldürüblər. Bunlar nə vəzdən sənin tərtərdə əsgərini zorlayıblar. Bunlar hamısı boş şeylərdir. Azərbaycan xalqı hamı gözəl bilir. Nə oyun gedir. Abid Qafarovun ilə Maslovur həbsi nə deməkdir? Qananlar qamır, özlərini qanmazlığa qoymayanlar. Sən qandıra bilməzsən, Validə xanım. Yəni yekunlaşdıraq. Narahat olmayın, hər şey olacaq. Darıxmayın. Bu böyle geçmeyecek. Gecəniz xeyri qalsın Səməd əllə. Mən hər birinizə minnətdarım. Təşəkkür edirəm. 4500-ə qədər canlı efirdə bizi izləyən oldu YouTube'da. Yenə deyirəm, haradasa 15-16 minə qədər Bakıdan bir giriş oldu, baxış oldu. Bunu göstərdik ki, Azərbaycan xalqı öz taliyinə laqeyd deyil. Əksinə tərtər işinə, Azərbaycanda ümumən ədalətin bərpasına xalqımızın marağı getdikcə artmaqdadır. Bu ictimai rəyin göstəricisidir. Mən hər birinizə minnətdarım və çox xahiş edirəm. Bugün ayın 2-sidir. Öncə abunə olun. Çalışın ki, bu ay avqustdan heç olmasa kanalımızın abunəsini 100 minə çatdıraq. 100 minə çatana qədər kanalımızın hər an bağlanmaq təhlükəsi var. Gədənin biri şikayət eləsə bağlayacaqlar. 100 minlə sonra isə başlayır yazışmalar. Orada da indi koşarların, dilin, qaydalarını yaxşı bilir. Biz nəsə izah edə bilərik. Və bugündən başlayaraq xahiş edirəm, ailə haqlarını ödəməyi unutmayın. Ailə haqlarını ödəməyi unutmayın. 3 dollar sənə heç bir eləməz. Heç bir ailənin büdcəsinə 3 dollar problem yaratmaz. Amma sizlərimiz edəcəyiniz bu yardımın hesabına biz bu işi genişləndirəcəyik. Biz bu işi davam etdirəcəyik. Orada bak, bu dəqiqə bir baxın. Abid Qafarov tutublar. Efir vaxtımız da bitib. Abid Qafarov tutublar. Onu əvəz edən jurnalistə biz pul tapa verə bilmirik ki. Jurnalist gətirir deyir. Al, otur bu sənin pulun. Bu da işte. Dert bundadır.
Gecəniz xeyrə qalsın. Allah məndə olun. Var olun. Sabah saat 21:00-da görüşmək ümidi ilə sağlıqla qalın. Sağ olun, valide xanım. Təşəkkür.